Əziz həkimlərimiz, hamını salamlayıram. Xoş gördük sizləri. Bu günləri bizim mövzumuz olacaq mədə-bağırsaq xəstəliklərində, həm qəbizlikdə, həm də diareyalarda, ishallarda biz inteqrativ təbabətin hansı preparatlarına necə istifadə edirik? Təbii ki, mən də artıq 10 ildən çoxdur, 13 ildə artıq bioloji təbabət klinikasından çalışıram. Bioloji təbabət klinikası qurulandan bir az sonra orada çalışmaya başlamışam. Amma həm Hel firması olsun, Sanum firması olsun, Buna firması olsun. Yəni demək olar ki, 10 ildən çoxdur mənim bu firmalarla əməkdaşlığım var və onların bütün preparatlarını istifadə eləmişəm və sevə-sevə də istifadə eləyirəm. Və bugünkü mənim necə deyim, prezentasiyada məqsədim sizinlə bölüşməkdir öz təcrübələrimi, hansı preparatları, hansı situasiyalarda daha yaxşı istifadə eləmək mümkündür və hardan daha yaxşı nəticələr almaq olur. Əlbəttə, ilk qoşulanlarımız ola bilər və yaxud da ki, illərdir artıq mənim kimi bu preparatları istifadə edən həkim dostlarımız da var burada. Ona görə də bir orta mövqe seçmişəm preparatları anlatarkən. Daha çox orta mövqedən çıxış edəcəm. Yəni, daha o əlifba kimi danışmayacağım. Biraz, necə deyim, həm həkim dilində olsun, həm də ki, belə öz dilimizdə olsun ki, yəni rahat preparatları biz mənimsəyə bilək. Başlayaq istəyirsiniz. Artıq 100 nəfərdən çox həkim dostlarımız toplaşıbdır onlara dair olması. Bugünkü mövzumuz belədir. Uşaqlarda funksional bağırsaq pozulmaları zamanı inteqrativ təbabətin dəstəyi. Mən Fidan Əlirzayeva, tibb üzrə fəlsəfə doktoruyam, pediatr və osteopat olaraq sizin qarşınızdayam. Hamınızı xoş gördük. Deməli, belə bir video var. Mən bu videonu ən sona saxlamışam. Vaxtımız qalsa o videonu göstərəcəm sizə. Öncə başlayırıq mədə bağırsağımızın içərisindən. Lümen deyirlər ingilis dilində. Yəni möhtəviyyat, bağırsağın iç aləmi. Bağırsağımızın iç aləmində təbii ki, bizi gözləyən bir mikrobiotamız var. Mikrobiotamız 5 qrupa bölünür. Yeri gəlmişkən, mən bu mövzuları hazırlayarkən və sizlərə təqdim eləyərkən Türkiyədəki bizim neçə konferanslarda olmuşuq və qeyd edeyim ki, Türkiyə konferanslarında da mənim çıxışlarım olubdur. 3 konferansda mən artıq çıxış eləmişəm, məsələ bu sahədə, mikrobiota sahəsində. Və orada olan yenilikləri də hamısını cəlb eləmişəm, bura aid eləmişəm ki, təbii ki, hər həkim gedə bilmir konferanslara, həm maddi baxımdan, həm zaman baxımından. Ona görə sanki siz Türkiyədə bir hansı konferansda olmuş kimi olacaqsınız. Orada olan bütün yenilikləri sizə gətirirəm burada. Və son olaraq dünyada artıq mikrobiotanı 5 qrupa bölürlər. Birinci ailə qrupu Firmicutes ailəsidir. Bura aid olan hansılardır? Enterokoklar, ruminokoklar, laktokoklar və klastridumlar. Və harda yerləşir bu formikotuslar? Bu, mədə bağırsaq, bağışlayın, ezofagusda, nəfəs yolunda, vaginada, kolonda, yəni düz bağırsaqda, dərimizin üzərində, ağız burnunun içərisində və mədədə yerləşir. Bu, bütün bu adını saydığım orqanların selikli qişasında məhz bu adlarını çəkdiyim mənim mikrofloramız yerləşir. Bakteroides adlı bir qrupda ayrıblar. Bakteroideslər ağzın içərisində, ezofagusun içərisində, qida borusunun içərisində və kolonda yerləşir. Bunların nümayəndələri isə provotella və bakteroideslərdir. Üçüncü bir qrup var, aktinobakteriyalar. Aktinobakteriyalar harda yerləşir? Saçımızın dibində, burun daxilində, dərimizin üzərində, cilddə yəni, mədə daxilində və yenə də yoğun bağırsaqda. Bunların nümayəndəsi isə bifidum bakterindir, hər kəsin tanıdığı. Dördüncü bir qrup var, proteobakteriyalar var. Onların nümayəndələri isə helikobakteriya və eşeriki kolidir. Bunlar harda yerləşirlər? Ağız boşluğunda, mədəmizin içində və yenə də dəri üzərində, cild. Və nəhayət, ən sonuncu və ən maraqlı bir qrupdur. Fekalibakteriya adlı bir qrupdur. Onların nümayəndəsi isə Akkermansia
flor şey koklardı. Bu akkermansiyalar aslında ne koktur ne göbelektir böyle ortada bir şeydi. Ve bunlar ise bizim bedenimizde metabolizmaya cevapdehlik taşıyırlar. Mikrobiyotamızın önemli funksiyaları var. Hansılardır önemli funksiyaları? Hezimde iştirak edirlər, təbii ki bilirsiniz, qida maddelerinin sorulmasında iştirak edirlər, endokrin funksiyalarımıza dəstək olurlar, vitaminlerin sintezində iştirak edirlər, B vitaminlerinin, K vitaminlerinin. Sonra bizdə bağırsaqda qısa zəncirli yağ turşuları yaranır. O haqda benim ayrıca slaytlarım var. Öt turşularının çevrilmeleri yaranır. Bak, bütün bu metabolizmada bağırsak mikrobiyotası iştirak edir. Patogen kolonizasiyanın önlenmesi. Yani ne kadar bizim sağlam, normal mikrobiyotamız çok olarsa, bağırsağın içini zəbd edirlerse, tabii ki patogen mikroflora orada inkişaf edilmeyecek. Ona göre de yazıram ki, patogen kolonizasiyanın önlenmesi. Ve yine de bir ayrıca slaytım olacak. İnat ve kazanılmış immun cevap. İnat ne demektir? İnat anadan gelme immunitetdir. Kazanılmış da ile hamının bildiği kazanılmış immun cevabdır. İnat sözünü özellikle bura qeyd edirəm. Çünkü artık dünyada anadan gelme yoktur o sözü işletmirlər. İnat. Yani biz doğularken artık bu bizde var. Daha doğrusu doğularken yok. Biz yaradılarken artık biz ana bətnində olan da şeyin dövründən artık bu innat olur immun sistemi. Ona göre de onun adı innatdır. Ve ben de her defa innat sözünü özellikle qeyd edeceğim ki artık biz həkimlerin de artık beyninde immunitetten söhbət gedəcəksə innat yani doğuşdan beri olan, var olmuşdan beri olan ve kazanılmış immun cevabı olsun ki bir defeli bunlar bizim dilimize necə deyirlər uysun. Ve gördüğünüz kimi bağırsağımızın funksiyasının sürətlənməsi ola bilər və yaxud da funksiyasının zəifləməsi olar. Daha doğrusu, peristaltikamızın sürətlənməsi ola bilər və peristaltikanın zəifləməsi ola bilər. Peristaltikamızın zəifləməsi baş verirsə, biz buna qəbizlik deyirik, yəni konstipasiya. Qəbizlik nə zaman baş verir? Bağırsağın peristaltikası dediyimiz kimi yavaşlayanda, stul 1-2 gündən artıq yubanması baş verirsə. Burada stul sözünə yenə diqqəti cəlb eləmək istəyirəm. Bu söz biz əvvəl elə bilirdik, rusların sözüdür. Sonra isə artıq xarici ədəbiyyata çıxanda görür ki, stul elə ingilislərdə də, fransızlarda da, türklərdə də elə stul deyə qeyd olunur. Ona görə mən onu da bura qeyd elədim belə. 1-2 gündən artıq yubanması. Bəzən çox yanlışlıqla bizə deyirlər ki, yox, 3 günə qədər əgər uşaqda defekasiya aktı yoxdursa, bu qəbizlik sayılmır. Doktorlar tamamilə yanlışdır. Mən sizə son məlumatları gətirirəm. Yəni heç bir kitaba, internetə və s. gərək yoxdur. Yəni bu ən son məlumatlardır. Təxminən bir 2-3 ay bundan əvvəlin konferansında götürdüyü məlumatdır. Yəni bir gün belə 24 saat, 48 saat ərzində əgər uşaqda kaka yoxdursa, defekasiya da yoxdursa, bu artıq qəbizlik sayılır. Qarnın aşağı hissəsində ağırlıq hissi olur. Defekasiya aktının ağrılı olması, bəzən qan görsənir, qan görsənməyə də bilər. İri həcmli olması, sərt möhtəviyyatın olması, bunlar hamısı bizə qəbizlikdən xəbər verir. Çox gücənmə, sancı, köp, bunlar da qəbizliyin əlamətidir. Mikrofloranın defisiti olması, bunlar da qəbizliyin əlamətidir. Gluten həssaslığı, bu nə deməkdir? Yəni ki, buğda unu, çovdar unu və arpa unu məhsulları, yəni ən çox glutenin tərkibi bu taxıllardadır. Buğda, çovdar, arpa, bu üçündə gluten həddindən artıq çoxdur. Və bu məhsulları həddindən artıq qəbul edən insanlarda, əgər gluten həssaslığı da varsa, təbii ki, o insanlarda qəbizlik yaranacaq. Bura aiddir bütün buğda unu məhsulları, yəni təkcə çörəkdən söhbət getmir. Buğda unu istifadə olunan hər bir şey, makaron, vermişil, düşbərə, piraşki, xəngəl, nə bilim, şəkər bura paxlı, fərqi yoxdur. Yəni buğda unu nədə istifadə olunursa, onların hamısı, yəni gluten həssaslığı olan insanlarda qəbizlik yarada bilir. Anatomik olaraq bəzi pasientlərdə, məsələn, rektal prolaps olabilir, sallanması olur da, varsa.
autizmli uşaqlarda, gemarol olan uşaqlarda, bunlarda da qəbizlik inkişaf edə bilir. Və qəbizliyin bir dənə də əlaməti var, mən ora bir şəkil qoymuşam. Əgər uşaqlar yeriyəndə ayaqlarını iç tərəfə basıb yeriyirlərsə, içəri doğru belə qoyularsa, təbii ki, bunlar da qəbizliyin ilkin əlamətləridir. Mən bu şəkli sizə osteopat olaraq qoymuşam. Osteopatiya haqqında da bir slaytım var mənim burada. Və osteopatiyadan biz bilirik ki, əgər uşaqlar, fərq yoxdur uşaqlar və yaxud da böyüklər, mən bugün uşaqlardan danışıram, ona görə belə deyirəm. Əgər içəri doğru atırlarsa ayaqlarını, bu daha çox qəbizlikdən xəbər verir. Əgər çölə doğru atırlarsa ayaqlarını, bu daha çox ishala meyilli olmaqdan xəbər verir. Bunlar sübuta olunmuş bir elmdir və içəri doğru gələndə, ayaqlarını basanda, içərində bu baldır nahiyəsindən içəridən hansı əzələlər spazmadadır və o əzələlər gedir bağırsaqda hansı əzələlərə birləşir, onları da spazmaya uğradır. Bu artıq manual terapiyada olsun, osteopatiyada olsun, bunlar artıq sübut olunmuşlardır. Kimlər ki, ayaqlarını kənara qoyurlar, yəni belə çölə tərəf baxır ayaqları, uşaqları. Onlarda isə təsəvvür edin ki, lap yuxarıda çanaqda armudvari əzələ var. Bax, həmən əzələnin spazması olur və ondan da uşaqlar ayaqlarını belə çölə atırlar və o armudvari əzələdə bağırsağın içində hansı əzələlərə birləşir. Orada da bir blok yaradır. Ona görə də yanmadan, yəni daha çox köp, qarnın böyüməsi və ishala meyillilikdə özünü göstərir. Yadıma düşmüşkən bir şey də qeyim. Əgər uşaqlar bir tərəfini, məsələn, sağ ayağını 90% hallarda deyirəm, sağ ayağını içəri basırlarsa və yaxud da hər iki ayağını basır, amma sağ ayağını daha çox içəri basırsa, bu öd problemini göstərir. Yadınızda saxlaya bilərsiniz. Və uşaqlarda, mən bölmüşəm, yeni doğulmuşlarda qəbizliyin əlamətləri və yaxud da səbəbləri və məktəb yaşlı uşaqlarda. Yeni doğulmuşlarda səbəblər nədir? Birincisi, ən birincisi genetik ola bilər. Əgər südəmər körpənin anası qəbizdirsə, uşaqdakı çox güman elə qəbiz olacaq. O demək deyil ki, o qəbizlik yaradan xüsusi qəbizlikdə zamanı olan maddələr, o indolskatol və s. ananın qanına keçir, ananın o qanından südünə keçir, uşağa keçir və s. Bu deyil. Sadəcə o anatomik olaraq ananın tənbəl bağırsağı, bağırsağın gec innervasiya olunması, pis innervasiya olunması, bax o anatomik olaraq da körpəsində ola bilir. Sonra ola bilər ki, yeni doğulmuşlarda anal dəlik dardır. Və ola bilər ki, yeni doğulmuş uşaqlarda, məsələn, qanı azdır, anemiya ilə doğulub və s. həmən doğulan kimi müəyyən aktivliyi bərpa eləmək məqsədi ilə, digər orqanların sağlığını bərpa eləmək məqsədi ilə həkimlərimiz, hamımız biz dəmir tərkibli preparatlar yazırıq uşaqlara. Amma bilək ki, həmən bu dəmir tərkibli preparatlar adətən 99% halda qəbizlik verəcəklər. Bəzi xəstəliklərdə, məsələn, giriş burundan doğulan pasientlər ola bilər, anadan gəlmə hipotiliozla doğulan pasientlər ola bilər, onlar da həmişə qəbizlik olacaqlar. Bir yaşa kimi inək südü məhsulları əslində vermək olmaz. Əslində, istər sağlam uşağa, istər allergiyası olan uşağa, yəni olmaz vermək inək südü məhsulları. Məcbur qalıb verir bəzən pasientlər, ya yemək tapa bilmirlər, ya ananın südü olma və s. Və bir yaşa qədər inək südü məhsulları alırlarsa, artıq qəbizlik formalaşmış olur uşaqlarda. Diş çıxarma və iməkləmə dönəmində yanlış bəslənmə olur uşaq. Analar çox qatı qidalar verirlər, nə bilim, çörək verirlər, sürtsünlər ağızlarını və s. Yəni, yanlış bəslənmə. Mən bəslənmə haqqında danışacağım. Ona görə burada yalnız bir cümlə qoyuram. Bağırsaqların sinir sisteminin tam formalaşmaması. Bilirik ki, biz hələ 2-3 yaşına qədər beynimizdən bağırsaqlarımıza sinir gedəcək, yollar gedəcək bu bağırsaqları innervasiya eləmək üçün və yeni doğulmuşlarda çox təəssüf ki, bu sinir əzələ keçiriciliyi hələ tam formalaşmayıb, ona görə də onlarda qəbizliklər ola bilər. Qusmağa meyilli olmaq o deməkdir ki, peristaltika tam əksinə çalışır. Yəni, bu istiqamətdə deyil, biraz onun əksinə çalışır. Ona görə yenə də qusmağa meyilli olan uşaqlarda da qəbizlik olacaq. Və
Bəs məktəbə qədər yaşlı uşaqlarda qəbizliyin səbəbi nədir? Birincisi, kapriz olurlar onlar. Su az içirlər, az meyvə tərəvəz yeyirlər, kaprizli eləyirlər, niyə məni bağçaya qoydun, niyə məni məktəbə getdin, acıqlarını anadan çıxırlar, analar nə deyirlərsə onun əksinə gedirlər həmişə. Sonra uşağı bağçaya qoyana, məktəbə qoyana analar nə edir? Tez bir kralsan qoyur onun sumkasına, nə bilim bir bulka alır qoyur və s. və s. Yəni uşağı olduğundan daha çox buğda məhsullarına, fast food qidalanmaya məruz qalır. Ona görə lifsiz qidalardan daha az istifadə olunur. Yəni buğda məhsullarından daha çox istifadə eləmək olur. Lifsiz qidalardan da çox istifadə olur. Lifli qidaların sayı azalmış olur uşaqlarda. Lifli qidalar deyəndə biz nəyə nəzərdə tuturuq? Lobyadır, badımcandır, mərciməkdir, yəni gerkulesdir. Bunlar lifli qidalar sayılır. Bunların sayı həddindən artıq azalmağa başlayır məktəb yaşlı uşaqlarda. Sonra məktəbdə və ya bağçada tualetini eləmir uşaqlar, ertəliyirlər, saxlayırlar və belə-belə də uşaqlar bağırsaqlarını artıq tənbəl öyrətməyə olurlar. Niyə eləmirlər? Çünki utanırlar, qorxurlar, bir dəfə müəllim üstündən qışqırır, bir dəfə dayə üstündən qışqırır. Belə-belə də uşaqlar özlərini saxlayırlar. Günün ilk yarısı daha çox oturaq keçirdirlər uşaqlar. Məktəbdə, yəni məktəbdə günün birinci yarısı daim otururlar. Bağçada da həmçinin, yəni o əvvəlki dövrlər yoxdur da indi uşağı çıxardılar gəzdirmək. Çox azalıbdır bunlar. Defekasiya zamanı uşaqlar ağrını yenidən yaşamaq istəmirlər. Bir dəfə tutalım, bəh kaka eləyibdi, ağrılı olubdu. Və indi onu yenidən yaşamaq istəmir. Ona görə də qarşıqa getməkdən çəkinir. O hissiyatı yaşamamaq üçün onu ertələməyə çalışır. Başqa səbəblər də var. Yenə psixoloji səbəblər deyək. İstəyir ki, ananın yanında çox qalsın. Yəni, tualetə gedəndə anadan ayrı olacaq deyənə onu unutur. Beynindən silir sanki. Və yaxud da ki, tək qalacaq o otaqda, o qorxu yarana bilər. Və yaxud da ki, dayanır bir multifilmə baxır, cizgi filmini qaçırmaq istəmir. Ona görə də belə-belə ertəliyir və tənbəl bağırsaq formalaşır. Ümumiyyətlə, demək istəyirəm ki, bütün xəstəliklər artıq bütün elm adamları, elm adamları deyərkən cümləni yanlış qurdum, bütün sağlıq personalləri, bütün xəstəliklərin, məsələn, kardioloqlar olsun, nevroloqlar olsun, bütün bu xəstəlik sahələri, hamısının həkimləri artıq deyirlər ki, bütün xəstəliklər bağırsaqda başlayıb. Halbuki bunu hələ neçə əsr öncə İbn Sina demişdi və yaxud da ki, Hipokrat demişdi. Artıq onların sözləri gəlir, necə deyirlər, hakimiyyətə. Bütün kronik xəstəliklərin əsasında sızdıran bağırsaq durur. Sızdıran bağırsaq nədir? Lucky gut, mən belə əlimlə göstərim. Bütün bağırsaq selikli qişası belə tam olmalıdır. Bəzi insanlarda belə olur və bu dəliklər yaranır burada. Hansı ki, o dəliklərdən biz ona deyirik sızdıran bağırsaq. Normal şərtlərdə bağırsağın epitelisində olan tight junction adında zülallar var. Baxın, şəkildə göstərmişəm sizə. O iki dənə belə epitel hüceyrəsini bir-birinə bağlayır. Burada bir tight junction adında zülallar var. Bax, bu sıx zülallar, ona görədir ki, epiteli bir-birinə sıx-sıx bağlayır və həzm edilmiş qidaları, mineral və vitaminləri, yəni ən kiçik molekulları qana keçməyini şərait yaradır. Amma gəl gör ki, bu bağırsaqda tarazlıq pozuldu. Yəni, bifidum bakteriyaların sayı azalır, eşerik kollərin və yaxud da enterokokların sayı artır. Nəsə ki, bağırsağın içində heç kənardan patogen mikrob düşmədən bağırsağın öz tarazlığı pozuldu. Bu zaman bir dəngə pozuntusu başlayır və bu bağırsaq epitelini bu bağlayan proteinlər ki, var idi, tight junctionlar vardı, onlar yavaş-yavaş qopmağa başlayırlar. Və qopanda nə olur? Bax, belə bu aralı dişlər kimi görsənir ikinci şəkildə. Bax, o cür belə epitel aralanır və onlardan da artıq patogen mikrobların, bakteriyaların və yaxud da həzm olunmamış qidaların artıq qana keçməsi, xilomikron adlanaraq qana keçməsi başlayır. Ümumiyyətlə, bu epitellərin qorunmasında qısa zəncirli yağ turşularımız bizim qoruyur onları. Deməli, bu qısa zəncirli yağ turşuları istehsal edən bakteriyalar var da. Bu bakteriyalar azaldığına görə zonulin, okludin, klaudin kimi proteinlərin də yetərsizliyi bu zədəni genişləndirir. Yəni, bu epitelləri bir-birinə bağlayan
təkcə taykçanşınlar deyil. Bunun yanında zonulin, oklujin, klaudin adlarını eşidirik biz həmişə. O cürə bir proteinlər də var. Taykçanşın qopan kimi zonulin də gedir, oklujin də gedir. Onlar da gəlirlər, bu zədəni genişlədirlər və bu ara daha da çox çoxalır. Və nə zaman, nə baş verir bu zaman? Endotoksemiya yaradır. Artıq qanda külli miqdarda bir toksinlər yaranır. Bu toksinlər hardandır? Patogen bakteriyaların divarından lipopolisaxaridlər qopurlar və keçirlər qana və böyük bir endotoksemiya yaradırlar. Bir qanda üzür bu endotoksinlər. Və bu zaman bu endotoksinlər qanda üzür və insanın genetik yatkınlığı, polimorfizmi nəyə uyğundursa, o endotoksinlər gedirlər, həmin insanda o orqanda toplanırlar. Məsələn, birisi nevroz nəsildir, elə mi? O zaman bu endotoksinlər toplanacaq, gedəcək onun beynində toplanacaqlar. Birisi şəkər xəstəsi nəslidir, elə mi? O zaman bu qanında olan endotoksinlər gedəcəklər pankreasda toplanırlar. Yəni, kimin genetik olaraq xəstəliyi nəyə uyğundursa, həmin o endotoksinlər gedirlər, orada toplanırlar və həmin orqanın da işini pozurlar. Yəni, biz genetik xəstəliklərdən də qurtulmaq istəyiriksə, önləmək istəyiriksə, yenə də biz bağırsaq mikroflorumuzu diqqət eləməliyik. Lucky gut həmin bu sızdıran bağırsağa deyilir. Bax, bu sızdıran bağırsağa lucky gut sindromu deyilir. Və depressiyaya yol açan, yol açdığı düşünülən kimyəvi maddələrdən azad olmasını da tətikləyirlər. Və qeyd eləmək istəyirəm ki, serotonin, hansı ki biz ona xoşbəxtlik hormonu deyirik, və serotonin də 95% artıq bilirik ki, bağırsaqlarda sintez olunur. Və bu qədər danışmaqdan sonra biz inteqrativ tibbin nümayəndəsi olaraq, həkim olaraq biz bu məsələlərə necə yanaşırıq, bu pozulmalarda hansı preparatlardan istifadə edirik, ona gəlirəm. Mukoza Compositum adlı bir preparatımız var bizim, hansı ki bu preparat selikli qişalardan hazırlanıbdır. Ümumiyyətlə, nə qədər selikli qişamız var, mədə bağırsaq traktı olsun, qulaq, burun, boğazın selikli qişası olsun, tənəffüs yollarının selikli qişası olsun, ura genital traktın selikli qişası olsun, fərqi yoxdur. Bütün selikli qişaları dəstəkləmək amacı ilə bu dərman düzəldilibdir. Və bu dərmanın tərkibində, mən tərkibini özəlliklə yazmışam burada, mukoza oris, pulmonis, okuli, vezika, fiola, vezika, urina, filari, duodana suis, ezofagustan, jejunumdan, ileumdan, kolimdan, rektumdan, duktus xaledoxdan, yəqin bildiniz bu latınca sözləri, bütün nə qədər borular varsa, o boruların hamısının selikli qişasından bir hissə, bir element, bir fraksiya var bu preparatın içində. Ona görə də harda selikli qişanı düzəltmək istəyiriksə, mukoza kompozitumdan biz istifadə eləyəcəyik. Siz istəsəniz bunun bu slaytın da şəklini çəkə bilərsiniz. İndi, məsəl üçün, bu sizə çətin gəlirsə, sonra boş vaxtınız olanda oxuyarsınız, baxarsınız ki, bunların tərkibində nəinki digər selikli qişalardan, hətta mamordika, argentum nitricum var, veratrum album var, atropa belladona var və s. pulsatilla var. Bəzi başqa preparatlar da salınıb ki, mukoza kompozitumun içində. Bu preparat nəinki selikli qişaları dəstəkləyir, onları bərpa eləyir, həm də selikli qişanın qişadan detoksu da həyata keçirdir. İkinci preparatımız Nuxvomica gammakortdur. Nuxvomica gammakort tərkibi, gammakort sözü ümumiyyətlə o deməkdir ki, bu preparatın tərkibində bir dənə element var, ancaq o elementin müxtəlif dozaları var. Bax, görürsünüz yazıb tərkibi Nuxvomicadır, Brioniadır, Lycopodiumdur, kalatsintezi. Bunların hər birinin müxtəlif dozası var. Məsələn, gəl, yazıb ora, D2, D10, D15, D30, D200, D1000 yazılır, eləmi? Bunlar durulaşma deməkdir. İki dəfə durulaşdırılıblar bir preparatı, 1000 dəfə durulaşdırıblar, 15 dəfə durulaşdırıblar, 30 dəfə durulaşdırıblar. Yəni, bir preparatı müxtəlif durulaşma səviyyələrində daxil ediblər bunun içində. Bu nə deməkdir? Az dozalanma, az durulaşma olan preparatımız var, orta durulaşma olan var, bir də yüksək durulaşma olan var. Bunların hər biri müxtəlif səviyyədə təsir göstərir.
Bəzi durulaşma sayları detoks edir, çıxartır, toksinleri bədəndən çıxartmaq üçündür. Bəzi durulaşma bərpa eləyir, bəzi durulaşmalar isə oranı stabil saxlayır, immuniteti orada bərpa eləyir, tarazlığı orada bərpa eləyir. Ona görə də nuksvomikada bir qozdur, çərəz bir qozdur. O qozdan hazırlanmış bir preparatdır. Ve tərkibində brioni likopodium kalatsintez də qoyublar. Yəni niyə? Ağrını götürmək məqsədi ilə, mədaltı vəziyyət təsir göstərmək məqsədi ilə və s. Yəni burada tərkibində 4 dənə belə preparat vardır. Nuksvomikanı mən necə, nə üçün istifadə edirəm? Peristaltikanı artırmaq məqsədi. Məsələn, həftədə 2 dəfə çıxır uşaq böyük barı, həftədə 1 dəfə çıxır. O zaman mən nuksvomika eləyirəm. Və valideynə də belə izah edirəm ki, uşağın peristaltikasını artırmaq məqsədi ilə. Əvvəllər nədən istifadə edirdim? Tutalım ki, laktuloza molekulasından istifadə edirdim. Laktulozanın da işi nədir? Bağırsaq peristaltikasını artırmaq. İndi isə mən artıq 10 ildir ki, nuksvomika qamakordu bu məqsəddən istifadə edirəm. Mamordika kompozitum var. Mamordika kompozitumunda bunlar hamısı iğne formasındadır. Mən indi onları sonda deyəcəm. İstər mukoza olsun, istər mamordika olsun, bunlar ampula formasındadır və mukoza əgər selikli qişaları bərpa etmək məqsədi ilə istifadə edirəmsə, mamordikanın mədaltı vəzinin egzokrin funksiyasını bərpa eləmək məqsədi ilə. Bilirsiniz, endokrin funksiyası var pankreasın, bir də egzokrin funksiyası var. Endokrin funksiya hormonlardır, biz ora qarışmırıq. Ancaq egzokrin funksiyası sırf həzm üçün olan bəzi sekretlər ifraz eləyir. Bax, o funksiyasını, yəni egzokrin funksiyasını tarazlaşdırmaq üçün mamordika kompozitumu. Bir də əvvəl bir yaxşı dərmanınız vardı, pankreas suyu, indi o yoxdur. Ancaq mamordika kompozitumu hökmən, bəzən qəbiz, bəzən ishal olan pasientlər var. Bax, o pasientlərdə mamordikanı hökmən istifadə eləyəcəyik. Mamordika iltihab əleyhinə və spazmolitik təsir göstərir. İğnələri biz necə veririk? Mən şəxsən necə verirəm? Məsələn, mukoza körpə uşaqdır, deyək ki, ampulanın 1/4 hissəsini, 0,5 millini, məsəl üçün, içdi bugün, qalanı sabah, bir ampulanı 4 günə bitirmək şərti ilə. 5 ampula mukoza bir kurs sayılır və o 20 günə bitir. Maliyyə cəhətdən də yaxşıdır və istənilən preparatın da yanında onu vermək olar. Mamordikanı da eyniylə yarım ampulanı gündə bir dəfə içizdirirəm pasientlərə. Ümumiyyətlə, ampulanı uşaqları heç vaxt vurdurmuram, həmişə içizdirirəm. Mamordikanın da belə tərkibini geniş yazmışam. Yenə də siz bunun slaytın şəklini çəkə bilərsiniz. Tərkibində olan hər bir maddə nəyə təsir göstərir? Məsələn, padafilium var. Padafilium haqqında deyim sizə. Tezdən yuxudan duran kimi tualetə qaçır, ya qəbiz olsun, ishal olsun, fərqi yoxdur. Bir dəfə kakasını eləyir uşaq, ondan sonra gedir. İstər bu qorxu mənşəli olsun, istər qıcıqlanmış bağırsaq deyir, fərqi yoxdur. Bax, bu pasientlərə padafilium gəlir. Padafilium da məhz mamordikanın tərkibindədir. Sonra burada likopodium var onun tərkibində, veratrum var burada. Yəni, bu tərkiblərin hamısı, merkurius var məsəl üçün. Merkuris limfa vəzlərini kiçiltmək üçün olan, böyümüş limfa vəzlərini kiçiltmək üçün olan. Yəni, bilirsiniz də, pankreas da özü bir limfoid toxumaya bənzir və s. Yəni, onun da ödəmlərində və s. biz mamordikanı istifadə edə bilirik. Və spaskuprel preparatını sizə təqdim eləmək istəyirəm. Qəbizlikdə spazmanı götürmək məqsədi ilə. Baxın, burada var. Boşluqlu orqanların saya əzələlərinin spazmı və eninə zolaqlı əzələlərin spazmı zamanı, xəstəliklər zamanı spaskupreldən istifadə edirik. Spaskuprelin tabletkası da var, ampulası da var. Necə deyim, akademik təbabətdən loşba necə istifadə edirdinizsə, spaskupreli də o cür rahat istifadə edə bilərsiniz. Noşbadan qat-qat yaxşı təsirlidir. Çünki noşbanı biz çox istifadə edə bilmirik, təzyiq düşür aşağı, uşaqlarda çox qorxuruq, narahatçılıq olur. İçirtmək olmur, tabletka içə bilmirlər və s. Amma spaskupreli əzib yeməyinə də belə, smesinə belə uşağın tökmək olar. Sancı olanda, bronxlarında spazm olanda, mədə bağırsaq traktında spazm olanda, yəni yadınızda belə saxlayın ki, bütün saya
organların saya əzələlərin, boşluqlu organların saya əzələlərin spazmında biz spaskopril verə bilərik. Məsələn, spaskopreli bir tabletkadan gündə 5 dəfə, 6 dəfə vermək olar. Şamı var spaskoprelin. Körpə uşaqlara şam qoya bilərik. Hamilə qadınlara şam formasında qoya bilərik. Yəni tonusu deyirlər ya götürür. İşte o spazmanı götürmək üçün spaskoprelden istifadə edirik. Qəbizlikdə də bilirsiniz, yəni əzəllərdə spazm baş verə bilər bir variantında. Ona görə də spaskoprel bizim köməyimizə çatır. Xilidonium gammakor bu öt kisəsində olan iltihabı götürür, spastik ağrıları götürür. O qəbizlik ki, onun əsasında ödlə bağlı problem durur. Bax, orada xilidonium sizin köməyinizə gələcək. Ümumiyyətlə, türklər belə deyirlər bizə. Qəbizlik 90% öt kisəsinə bağlı problemdir. İshal isə 90% pankreasa bağlı bir problemdir. Yəni, öd nahiyəsində ağrı varsa, qəbiz olan pasiyentlərimizdə və yaxud da ki, çox kəskin bir qoxu varsa, artıq biz bilirik ki, burada öd problemi var. Ona görə də xilidoniumu hökmən müalicənizi salmağınızı xahiş edirəm. Tutalım siz laktuloza preparatı istifadə edirsiniz, elə mi? Bu laktuloza özü də zamanı gələcək ki, bir ay, iki ay istifadədən sonra mikroflorada bir pozğunluq yaradacaq. Mikrofloranı tənbəlləşdirəcək. Amma siz yanında xilidoniumda istifadə edərsinizsə, hansı bir preparat qəbizliyə görə istifadə edirsinizsə, qarışmıram. Amma onun yanında bir xilidoniumu da əlavə edəcəksinizsə, vəziyyət daha tez düzələcək və o qazlarından uşaqların pis iyi gəlməklər azalacaq, daş kimi kaka eləməklər azalacaq və peristaltikanı daha da yaxşılaşdıracaq. Məsələn, mən bayaq göstərdim sizə Nux Vomica, onun yanında xilidoniumu da qoyuram. Həm Nux Vomica, həm xilidonium ikisi də damcı preparatdır. Mən bu damcıları eyni suya tökürəm. Məsələn, Nuxdan da xilidoniumdan da 10 damcı səhər, 10 damcı günorta, 10 damcı axşam. Eyni yarım stəkan suya tökürəm, ac qarına içizdirirəm. Yəni, mən fikrimdə tuturam ki, həm bağırsağın peristaltikasını artırdım, həm də öd qovucu təsirini artırdım həzm orqanlarının. Patogeniz nədir? Ümumiyyətlə, bizim bakteriyalar, mikroflorumuzu təşkil edən bakteriyalar, bizim yediyimiz karbohidratlı qidalardan qısa zəncirli yağ turşuları düzəldilər. Bu qısa zəncirli yağ turşuları epitel hüceyrələrinin qorunmasını həyata keçirir. Yəni, bu turşuları, qısa zəncirli yağ turşularının işi, vəzifəsi budur. Bizim bağırsaq epitel hüceyrələrinin qorunmasını həyata keçirirlər. Bu epitelin həmən altında isə, bayaq dediyim kimi, innat və qazanılmış immunitetimizin hüceyrələri dayanır. Nə kimi dayanır? Əsgərlər kimi dayanır. Mühafizə dəstəsi kimi. Burada nə olacaq? İmmunoglobulin A olacaq. Düzdür mü? Biz həmişə deyirik, epitelin altında immunoglobulin A var. Bizi qoruyur. Və onun immunoglobulin A ilə yanaşı da bizim innat və qazanılmış immunitetimizin hüceyrələri dayanacaq. Həmən bu qısa zəncirli yağ turşuları, Toll-like adlı bir reseptorlar var. Həmən reseptorlara bağlanır və enterositlərdən içəri keçir və onun altında olan o sitokinlərin ifraz olunmasında rol oynayır. Yəni, beləliklə o artırır innat immun sistemini. Deməli, gram-negativ bakteriyaların divarındakı lipopolisaxaridlər, onlar da qoparaq enterositlərdən içəri keçir. Bu zaman isə qazanılmış immun cavablar oyanır. Regulator hüceyrələr, T hüceyrələri, TH17-lər, dendritik hüceyrələr və s. B hüceyrələr, plazmatik hüceyrələri də stimulə edirlər. Rebas şamından mən niyə istifadə edirəm? Bax, bu Rebasdan öncə dediyim ki, slayt var idi, immun hüceyrələri, yəni epitelin həmən altında immun hüceyrələri var. Yəni, qəbizlikdə bu immun hüceyrələrini də oyatmaq lazım olacaq. Bu immun hüceyrələrini oyatmaq üçün isə mən Rebas şamından istifadə edirəm. Təkcə buna görə yox, əzizlərim. Rebas bilirsiniz ki, şamdır və bağırsağa istənilən şamla müdaxilə eləyəndə o paraferin tərkib ki, var şamın tərkibi, o əriyir və orada bir yumuşalma, qıcıqlanma eləyir ki, həm də defekasiya aktına səbəb ola bilir. Yəni, bir şam kimi, həm də bir müalicəvi təsirli, immun sisteminə təsir edən bir şam kimi, mən bunu rebası istifadə edirəm. Rebas nədən hazırlanır? Bağırsaqlarda olan o peyer düyünləri ki var, məşhur peyer düyünə bizirik, onlar limfa düyünləridir. Hansı ki, necə bizim burada boyun limfa düyünlərimiz var və yaxud da ki,
koltuk altı limfa düğünlerimiz var, mezenterik limfa düğünler var. Bak o limfa düğünleri bağırsak boyunca da düzülüp. Özür istedim. Hemen o limfa düğünlerinden hazırlanan rebas adında bir şam var. O şamdan da istifade edelim. Siz isterseniz bunun da slaytın şeklini çekin ve yeniden bakarsınız. Burada rebas hakkında, tarihi hakkında da var. Peyir düğünleri ümumiyyətlə necə kəşf olunubdu? Ana atom olubdu Bazilya Peyir. O özü kəşf edib və öz adında Peyir olaraq düğünlərin adına qoyub, o yastıqçıqlara qoyubdu. Yenə deyirəm, şəklini çəkərsiniz və istəsəniz oxuyarsınız bunu. Vaxtınızı buna həsr eləmək istəmirəm. Rebasdan bir söz də deyim. Məsəl üçün, mənim trombositopeniya ilə bir neçə pasientim var. Və sevə-sevə bu preparatı mən hamıya, bütün həkimlərə, mənə kim ki məsləhət edir, hamısına deyirəm, 70 olan, 45 olan trombosit sayısını 20 günlük, 15 günlük rebas preparatı ilə qaldırmışıq 170-ə, 140-a, 149-a, 150-yə. Dəniyin doktorlar, rebası dəniyin və onun effektini görün. Necə sürətlə trombositlərin sayısını düzəldir, normallaşdırır. Xmikel adında da bir şam var. Xmikelin tərkibi 3 dənə göbələkdir. Fortakel, indi yenə başqa slaytım var, mənim o haqda danışacağım. Fortakel, Pefrakel və Albikansan 3 dənə preparatdan hazırlanmış bir şamdır. Bunun üçünü bir yerdə. Yəni, Candida göbələyi, Maya göbələyi olan bir də Penicillium roqueforti adında bir göbələk var. O göbələkdən, 3 dənə göbələkdən hazırlanmış bir şamdır. Bu haqda da danışmayacağım, özünüz bilirsiniz. Mikroflorumuz əgər bizim azalırsa, normal bağırsaq mikroflorası, həmən onun yerini göbələklər zəbt edir. Və bu göbələklər də bilirsiniz nə cür təsirlər edir, qaşınma verəcək, sulanma verəcək və s. iltihab orada yaradacaq. Bütün bunların hamısını aradan götürmək üçün X-Miker şamdan istifadə edirəm. Yeni doğulmuşa qoymuram, amma hardasa bir 3 ayından, 4 ayından sonra X-Miker şamını istifadə edə bilirəm. Vaginal da qoymaq olar bu şamı, düz bağırsağa da qoymaq olar. Və nəhayət mənim ən sevdiyim bir preparat, Simbiaflov 2. Mənim elmi işim məhz bu preparatlara həsr olunubdur. Simbiaflov 1, Simbiaflov 2 və ProSimbiaflov preparatlarını mən geniş olaraq anlatmışam öz elmi işimdə və çox sevə-sevə də istifadə edirəm. Simbiaflov 1-in tərkibi canlı Escherichia coli preparatıdır. Autolizatıdır daha doğrusu. Və mən bu preparatı demək olar ki, qəbizlikdə istifadə edirəm. Düşünün, mən illərdir, 10 ilə yaxındır bu preparatları istifadə edirəm. Və o preparatları bizə necə təqdim eləmişdilərsə, heç onların dediyi kimi istifadə eləməmişəm. İllərdir bu preparatı istifadə edirəm və çox gözəl nəticələrim var. Bu preparat tərkibində olan Escherichia coli-yə görə düz bağırsaqda və yaxud da ki, yoğun bağırsaqda olan mikrofloranı tez bir zamanda ora əkir, o Escherichia coli-ni. Mən həmişə deyirəm, bir qutu Simbiaflor 2 təxminən 10 cm, 15 cm bağırsaqda əkilir. O cür onu hesablaya bilərsiniz. Və ən azı 6 qutu, 7 qutu Simbiaflor 2 işlənəcək qəbizliklərdə. Əgər siz qəbizlikdən bir dəfəli qurtulmaq istəyirsinizsə. O mikroflorana əkmək lazımdır bağırsaqda. Simbiaflor 2-ni isə fərqi yoxdur yeməkdən sonra, fərqi yoxdur yeməkdən əvvəl, daha çox yeməkdən sonra veririk, amma yenə də fərqi yoxdur. 20 damcı səhər, 20 damcı axşam. Körpə uşaqdırsa 10 damcıdan gündə 3 dəfə. Və mən Simbiaflor 2-ni, bayaq sizə dedim, Luxvomica, Helidonium ki bir yerdə verirdim, onların içinə də əlavə eləyə bilirəm. Yəni, anıya asan olsun dərmanları vermək, çünki mən o anaya dönə-dönə başa salıram ki, bu preparatlar ona görə bahalıdır, bu preparatların düzəldilmə biraz fərqlidir, fərqli düzəldilibdir bunlar, xüsusi zavodlarda istehsal olunur. Bu preparatlar suyun içinə tökəndə də onlar bir-biri ilə qarışmırlar, onlar bir-biri ilə təmasa girmirlər. Simbiaflor 2-nin o ancaq gedəcək, əkiləyəcək, tutalım ki, özünün yeri var, yoğun bağırsağa doğru gedəcək, xilidonium gedəcək, ancaq öd disfunksiyalarında kömək edəcək və s. Yəni, bunları mən bir yerdə verirəm, yəni uzun illərdir ki, belə verə bilirəm.
Ve size bir visceral osteopatiden danışmak istedim. Bildiğiniz gibi ben osteopatam. Osteopati ne demektir? Kısa bir cümle yazmışım. Bilirim vaktimiz azdır. Vücudumuzun bütün toxumaları funksiyonel olarak birbiriyle bağlantılıdır. Vücudumuzdaki her hücre farklı ritimlerle hareket edir. Her hücremiz farklı ritimlerle. Ürək döyünməmiz başka ritimdir. Tənəffüsümüz başka ritimdir. Belə, necə bizim kardiyomiyositlerimizin bir ritmi var. Bronx hüceyrələrimizin bir ritmi var, bağırsaq hüceyrələrimizin bir ritmi var. Yəni bütün hüceyrələrimiz fərqli ritimlərdə olur və xəstəlik meydana gəldiyində bu ritimlər dəyişir. Vücudda limitli, qısırlı bir hərəkətlər meydana gəlir və ağrı ortaya çıxır. Osteopatiya bütün bu disfunksiyaları ortadan qaldırılmasına və insan vücudunun öz-özünü yaxşılaşdırmasına şərait yaradır. Şəkildə gördüyünüz kimi biz əlimizi bir ənsə nahiyəsinə bir de o sakrumun üzerine koyuruz çanakta. Niye? Çünkü nevrologlarımız özel bilir. Bu iki nahiye parasimpatika sinir sistemi var burada. Ve biz bu iki parasimpatika sinir sistemi, parasimpatik şöbeler arasında bir tarazlık yaradırız ki çanakta olan parasimpatika öz innervasiyasını bağırsaklara verecek. Beyindekiler de diğer organlarına. Ve burada şekilde size nükteler koymuşum. Sarı nöqtələr, o nöqtələr izah edeyim. Göbəkdən 3 belə, 6 barmaq daha doğrusu belə, 6 barmaq yuxarı nahiyə var. O nahiyəni saat əqrəbi istiqamətində hərəkət elətdirmək lazımdır. Və göbəkdən belə, yenə də 3 barmaq, bu tərəf 3 barmaq da və diaqonal istiqamətində o nöqtələri de istifadə, saat əqrəbi istiqamətində bir dəqiqə geç olmasa, hərəkət elətdirir. Masaj deyək de, masaj elətdirmək lazımdır. Bu nöqtələri əgər biz daha təqrəbi istiqamətdə, məsəl üçün, öncə mədə nahiyəsi, sonra bağırsaq nahiyəsi, sonra apendiks nahiyəsi, sonra isə öd nahiyəsi. Bax, belə bir çevrəylə saat təqrəbi istiqamətində eləsək, biz peristaltikanı artırmış oluruq. Əgər bizdə ishal varsa, biz peristaltikanı saxlamaq istəyirsə, o zaman əksinə eləyəcək. Öncə apendiks, sonra ileum nöqtəsi, sonra mədə nöqtəsi, sonra isə xelidonium nöqtəsi. Yəni istəyirik ki, peristaltikanı artıraq saat əqrəbi istiqamətində. İstəyirik saxlayaq, o zaman bunun əksinə doğru rahat istifadə eləyə bilərsiniz. Nəticə, müalicədə biz nələri nəzərə almalıyıq? Təbii ki, rasional qidalama, lifli məhsulları, lobya, badımca, kinoya, mərcuz. Kinoya biraz bahadır, amma olsun. Düyüdən çox yaxşıdır kinoya. Mərcimə Gerkulesin əlavəsi olur. İnək südü və buğda məhsullarından az istifadə olunmalıdır. Müxtəlif idman hərəkətləri uşaqlara deməli, pres eləyə bilmirlərsə eləməsinlər. Yetər ki, velosiped sürsünlər. Çünki bizim bu ayağımızda olan ön əzələmiz ki var, bu dörd başlı əzələ, onlar bağırsaq əzələsi ilə, saya əzələsi ilə bağlıdırlar. Yəni velosiped sürməklə biz qəbizliyin önlənməsini həyata keçiririk. Baxın, körpə uşaq olanda yeni doğmuşdu. Biz necə edirik? Ayağını açırıq, bağlayırıq belə. Sanki velosiped sürən kimi. O da elmdə osteopatiyada sübut olunub ki, biz onu açıb endirəndə o əzələlər, o çanaq sümüyünə bağlanmış o əzələ ki var, dörd başlı əzələ, o bağırsaqda hansı əzələ ilə birləşir, ondan bir təmasdadır. Ona görə biz elə uşaqları körpəliyindən açıb eləyirik ayaqlarını. Böyüyəndə de tabii ki bu işi velosiped sürmek eləyəcək. Geç yatmaq alışkanlığını uşaqlara tərk etmək lazımdır. Her yeməkdən önce az da olsa bir yarım stəkan, dörtte bir stəkan su içməlidir. Meyve tərəvəzlərinin smuzilərini vermək lazımdır. Yəni bəzən analar biz özümüzdə meyve soku deyirik, meyve şirəsi deyirik. Tamamilə yanlışdır. O meyvənin o cəcəyi, o onun ləfi qaldı, atdı onu. Elə bizə əslində o lazımdır. Ona görə de meyve tərəvəzi smoothie forması, kaşe kimi çiğ formada vermək lazımdır. Vacib olarak tuvalet vərdişini yaratmak lazımdır uşaqlarda. Vacib olarak yadına salmak lazımdır uşağın. Her gün, sen bugün tuvaleti verilmişsin, yok, yoksa git otur elə. Yani bu vərdişi yaratmak lazımdır. Bir de pamperslerden, bezlerden mümkün kadar erken tərk etmək lazımdır. Bu danışdıqlarım yuxarı yaşlı uşaqlar için. Bəs körpələrdə biz necə qəbizliklə mübarizə aparırıq? Körpələrdə qəbizliklə qidalanmasında nan üçlü rahatlama deyirik. Trainoy komfortla belə rus dilində deyirlər. Üçlü rahatlamanı edirik. Niyə?
Çünki bu smesin tərk. Çünki biz körpə uşağa nə qədər idman elətdirə bilərik, südəmər uşağa, düzdür mü? Yəni, mümkün deyil. Biz ancaq onun yeməyini düzəldə bilərik. Düzdür, inək süd, məsələn, allergiyası varsa inək südünə qarşı, onun bəlli bir əlamətləri olacaq. Allergi olacaq, qızaracaq, səpəcək. Amma allergi yoxdur, heç bir qızartısı yoxdur, amma bu uşaq qəbizdirsə, o zaman biz nan üçlü komforttan istifadə edəcəyik. Çünki bunun tərkibində olan o laktobakteriya reytiri var. O reytiri bağırsağı dəngəliyir. Və optipro zülalı da var, hansı ki bu optipro zülalı da yenə də bu hipoallergik smes olmasa da optipro zülalının daxil olunması onun yenə də hipoallergin sayır. Çünki aşağı allergen potensialındadır. Yəni südəmər uşaqlara nan üçlü rahatlıq qarşılığını veririk. Uşaqlarda keçirən ishalın səbəblərinə, yəni peristaltikanın dayanması yox, artıq sürətlə olmasıdır. Yəni 24 saatda ən azı 3 dəfə artıq uşaq kaka eləyirsə, biz bunu artıq diareya ishal kimi nəzərə tuturuq. Daha çox virus, rotavirus, enterik adenovirus mənşəli ola bilər, bakteriya mənşəli ola bilər, shigella, salmonella, kompilobakteriyalar, coli, yersinia və s. ilə əlaqəli olur. Bəzi dərmanlar, məsələn, hamımızın bol-bol işlətdiyi azitromitin ishala səbəb olur. Ona görə azitromitinin yanında həmişə laktobakteriya tərkibli və yaxud da tərkibində laktobakteriya çox olan bir probiotik vermək lazımdır. Bu vacibdir. Ümumdünya Səhiyyə Təşkilatının açıqlamasında təsəvvür edirsiniz, hər il 4 milyon uşaq ölür ishaldan. Bu dəhşətli bir rəqəmdir. Bu təkcə Afrika ölkəsinə aid deyil. Bu bütün kasıb ölkələrdə ola bilər. Qidalanması aşağı olan uşaqlarda ola bilər. İstəyir, nə bilim, çölyak olsun, laktoza intoleransı olsun və s. və s. Hər il 4 milyon uşağın ishaldan ölməsi bu yaxşı bir faktor deyil. Fruktoza və ya sorbitol tərkibli rəf ürünləri biz deyirik. Tükanda satılan rəf ürünlərindən çox istifadə olunan ölkələrdə də uşaqlarda ishallar yaranır. Təbii ki, çölyak xəstəsi burada məhsulu çox yiyərsə, o zaman da ishal yarana bilər. İshalda sizi çox, necə deyim, başınızı yormaq istəmirəm. Aldığım iki yeniliyi sizlə paylaşmaq istəyirəm. Sekretor ishal, bir də osmotik ishal var. Bunların fərqini sizə göstərmək istəyirəm. Sekretor nə deməkdir? Endogen və ya egzogen təsirlər nəticəsində bağırsağın villuslarından, yəni xovlarından ifraz olunan su və elektrolitlər anormal dərəcədə artır. Yəni su, dumduru su bağırsaq istehsal edir. Bunun içərisində, bu suyun içərisində leukosit yoxdur və natriumun miqdarı litrdə 90 mikromoldur. Yəni biz bunun ölçməklə biz bilirik ki, bu sekretordur, yoxsa osmotikdir. Bu niyə bizə lazımdır? Çünki sekretor ishallar uşağı ac saxlasa düzəlir. Amma osmotikdə isə ac qalmağın, tox qalmağın dəxli yoxdur. Çünki mənbə başqadır. İshalın mənbəyi başqadır. Deməli, sekretor ac qalanda düzəlməz. Yağ turşusu öt turşusuna bağlı olur. Gastrinoma və yaxud da virusun, xovların, yəni adenoması, belə bir xəstəlik var. Onlar da hormon ifraz edən şişlərdə biz sekretor ishalla rastlaşırıq. Məsələn, xolera, məsələn, koli mənşəli olan. Bunlar hamısı sekretordur, yəni ancaq su gedir bağırsaqdan. Bəs osmotik diareya nədir? Siz yenə deyirəm, bunun şəklini də çəkə bilərsiniz, sonra boş olanda oturub baxarsınız. Osmotik nədir? Osmotikdə isə bağırsaqdan çətin sorulan laktuloza, monosaxaridlər kimi molekulların çoxalması ilə əlaqədardır və ac qalanda ishal düzəlir. Çünki biz yeyəndə nə gəlir bizə? Laktuloza gəlir, monosaxaridlər gəlir, düzdür mü? Biz onları saxlasaq, yeməsək, ac qalanda ishal düzəlirsə, deməli bu bağırsaqdan çətin sorulan bu molekullarla bağlı idi. Və burada nə olur? Pankreasın egzokrin yetməzliyi. Yəni pankreas gələn bu karbohidrat bu molekullarını, laktuloza, monosaxaridləri həzm eləyə bilmədiyi üçün bunları elə bağırsaqdan göndərir ki, mənim gücüm çatmır sizə həzm eləyim, sorulsun.
Bunları elə göndərir, onlar da belə deyək, qarnı açırlar və SIBO xəstəliyində də bu osmotik ola bilir. Yəni pankreasın egzokrin yetməzliyində də bayaq mən sizə dedim, Mamordika preparatından biz istifadə edə bilirik Mamordikadan. Analizlər, rutin istifadə olunan bir marker yoxdur. Bilirik, məsəl üçün biz deyirik ki, filan şey yoxlayaq, bunu yoxlayaq, amma inanın ki, hamısı nisbidir. Məsələn, bakterial diareyalarda daha çox prokalsitonin yüksək ola bilər. Düzdür, biz bunu bilirik. Prokalsitonin biz yoxluyuruq ki, görə buna antibiotik yazaq, yoxsa yazmayaq. Yəni, bu bakterial mənşəridir bu proses, yoxsa yox. Məsələn, viral diareyalarda daha çox CRP artır, düzdür. Fekal protektin və yaxud da CRP-nin birgə yüksək olması daha çox bakterial mənşəli ishallarda ola bilir. Fekal laktoferin daha çox viral ishallarda yüksəlir. Yenə də deyirəm, bunlar nisbidir, amma yenə də bir yoxluyuruq. Stulda kakasında eritrosit varsa, bu zaman biz entamöba və yaxud da shigellanı düşündürür və yaxud da eritrosit varsa, qan varsa, biz yenə də inək südünə qarşı bir allergiyanı da düşünə bilərik. Leukocitin çoxalması, salmonella, kampilobakteriya, yersinia haqqında xəbər verir bizə. Əgər leukocit yoxdursa, ishal varsa, o zaman bu ya viraldır, ya xoleradır, ya da parazitar mənşəlidir. Elə mi? Bizə lambla mənşəli və s. mənşəli ola bilər. Və ishallarda mənim istifadə elədiyim ən birinci preparat Simbiaflor 1-dir. Tərkibi Enterococcus fecalis bakteriyasının autolizatlarıdır. Yenə də canlı bakteriyalardır. Enterokokların ən çox sevdiyi yer nazik bağırsaqdır. Yəni, mən Simbiaflor 1-dən istifadə edərək nazik bağırsağa təsir göstərirəm. Gün ərzində 4 dəfə, 5 dəfə, 6 dəfə belə mən Simbiaflor 1-dən istifadə edirəm və valideynlərə belə başa salıram ki, bu peristaltikanın sayını azaldır. 10 dəfə çıxırdısa, indi çıxacaq 3 dəfə, 4 dəfə. 5 dəfə çıxırdısa, indi çıxacaq 2 dəfə. Yəni, siz də xahiş edirəm, belə yadınızda saxlayın. Peristaltikanın sayını azaltmaq üçün Simbiaflor 1-də mən istifadə edirəm. Ancaq kakanı qatılaşdırmaq üçün isə təbii ki, enterolumuz var. Təbii ki, bizim smektamız var, təbii ki, bizim laktobakteriya tərkibli hansısa bir hərənin işlədiyi bir firma var, hərənin işlədiyi, sevdiyi bir probiotik var, mən onlara qarışmıram. Mənim işim sizə yardım eləmək, hansılar ki, siz əziyyət çəkirsiniz. Məsələn, bunu eləmişik, ishal dayanmır. Niyə? Çünki enterol verdik, tutalım laktobakteriya verdik, tutalım linex verdik, nə verdik, smekta verdik, dayanmır. Niyə dayanmır? Orada Simbiaflor 1 lazımdır ki, defekasiya aktının sayını azaltmaq üçün. Bəli, kakanı qatılığını siz istədiyiniz probiotiklərlə yığa bilərsiniz. Simbiaflor 1-i də yenə 20 damcı gündə 3 dəfə, 4 dəfə, 5 dəfə də verə bilərəm. Bu slaytda qoymuşam təsir mexanizmi necədir, hansı interleukinlərə təsir göstərir və s. Bunu danışmağa bizim vaxtımız yoxdur. Çünki mən praktik həkimlər üçün öz təcrübəmi bölüşürəm, amma yenə də belə bir slayt düzəltdik ki, istifadə edə bilərsiniz. Simbiaflor 1-i, mən bir də burun tutulmalarında istifadə edirəm. Burunun içinə də tökürəm, buranın, bu selikli qişanın mikroflorasını bərpa eləmək məqsədi ilə burun-boğaz problemi, lor orqan deyək də, lor orqan problemlərində də Simbiaflor 1-dən istifadə edirəm. Yenə də mən elmi işimdə bunu göstərmişəm, sübut eləmişəm, meridianlarla əlaqələndirmişəm və s. Yəni, kimin ki lor orqanların bir problemi vardır, onlarda həmişə nazik bağırsağın problemi olur, yəni daha çox ishala meyilli olurlar. Kimin ki aşağı tənəffüs yollarının bronxlarında bir problemi vardır, pnevmoniya və s. onlarda daha çox qəbizlik yaranır. Və portakil haqqında danışmaq istəyirəm. Portakilin tərkibi penicillium roqfortidir. Mən bu dərmanı nə vaxt istifadə edirəm? Nə vaxt ki, qazından çox kəskin iyi gəlir uşaqların və gurultu, gurultu səsi gəlirsə uşaqlarda, istər qəbiz olsunlar, istər ishal olsunlar, daha çox ishallarda, 90% ishallarda, enteritlərdə, gurultu, gurultu səsi gələn, istənilən halda mən bu göbələkdən hazırlamış preparatı, portakeli istifadə edirəm.
Portakal 8 damcı səhər, 8 damcı axşam olmaqla dilinə tökülən birbaşa dil altına su ilə qarışdırmıram. Quna interleukin 7 son 3-4 ildə mən artıq quna preparatlarına geniş istifadə edirəm. Bilirlər ki, allergik xəstəliklərdə quna interleukin 4 idi, amma quna interleukin 7-ni nədə istifadə edirəm? Bir uşaq hər ay bir infeksiyaya tutulursa, viral infeksiya yox, bakterial infeksiya, qəbizlik qutardı, dalıcan çibanlar başlayır, çibanı qutardı, dalıcan revmatizması başlayır, revmatizması qutardı, anginası başlayır. Yəni dayanmadan fasiləsiz əgər bakterial mənşəli varsa onun problemi, bəli, mən orada bunu interleukin 7-dən istifadə edirəm, damcı formasındadır və burada yazılıb mı? Hə, bəli, residiv verici infeksiyalarda istifadə edirəm. Yəni 10 damcı, 15 damcı, 20 damcı gündə 2 dəfə istifadə edirəm. Prosimbiaflor mən nə vaxt istifadə edirəm? Artıq müalicəmi yekunlaşdırıram. Qəbizdirsə bitib, ishaldırsa bitib, düzəlibdir hamısı. Sonunda mən enterokokum və eşerifi kolinin lizatları, ölmüş lizatlarını verirəm. Orada geniş bir bakterial, pardon, immun bir alan, immun bir sahə normallaşdırmaq istəyirəmsə prosimbiaflor verirəm. Sonda, amma bəzi pasientlərdə isə prosimbiafloru daha öncə işlədirəm. Yəni, müxtəlif sxemlərim var mənim. Tutalım ki, burada həm allergiya var, askırır, öskürür, səpir, həm də bağırsağı nipanyatdır, gəx qəbizdir, gəx ishaldır. Bax, onda mən valideynə deyirəm ki, biz sizinlə gəlin bir uzaq yola çıxaq, 3 aylıq, 4 aylıq da, biz hər şeyi bağırsaqdan həll eləməyə başlayaq. Bax, onda mən birinci prosimbiaflor verirəm. Prosimbiaflor verən kimi öskürək də azalır. Yəni, mikrofloraya sanki bir tarazlıq gəlir də. Ondan sonra, bəli, uca verirəm simbiaflor 1, sonra simbiaflor 2 etap edir. Başa salıram ki, prosimbiaflor sanki səni mədəvi düzəldir. Simbiaflor 1 sanki səni nazik bağırsağı düzəldir. Simbiaflor 2 sanki sənin yoğun bağırsağı düzəldir. Bax, belə etap etap bunları biz keçirik. Amma genəldə mən prosimbiafloru müalicəmin sonunda verirəm. Yəni, öncə canlıları verirəm, simbiaflor 2-ni ya da simbiaflor 1-i, sonra isə prosimbiaflor verirəm, yəni onun ölmüş lizatlarını. Üzr istəyirəm. Gastrikumel ən sevdiyim preparatlardan biridir. Ay, uşaq yemək yemir. Ay, uşaq ac qalandı, mədəsi sıyrıldı. Yemək yedi, yenə mədəsi ağrıyır. Helikobakteriya çıxıb, doktor uşaqda 3 yaşı var, 4 yaşı var, 5 yaşı var. Biz buna neyini edəcəyik? Metronidazol verə bilmirik, nə bilim, propan pompalardan verə bilmirik və s. Gastrikumel bizim ən birinci preparatımızdır, ən yaxşı seçim preparatımızdır. Məsələn, gastrikumel mən bilirəm ki, bir balaca peristaltikanı artırır. Tərkibində olan bu argentinudur, pulsatilladır, karbovegetabilisdir və s. və s. Bir balaca artır. Ona görə mən gastrikumeli verəndə yanında hökmən qarnı bir balaca yığan mikroflora dəstək məqsədilə laktobakteriyası çox olan bir probiotik verirəm. Gastrikumeli verəndə diqqətli olun. Amma prosimbiafloru verəndə mən yanında bifidum bakteriya daha çox olan verirəm. Gastrikumeli də, yəni adı üstündədir, bütün mədə bağırsaq problemlərində disfagiya olanda udqunması çətindir, köp var, həddindən artıq mədə nahiyəsində köp var, mədə evakuasiyası çətindir və s. Bax, o hallarda mən gastrikumel işlədirəm. Və gəldik nəhayət mənim ən sevdiyim sahə, ən sevdiyim sistemlər mövzusuna. Bilirsiniz ki, bütün enteritlərdə, diareyalarda uşaq buradan heç nə yiyə bilmir, yiyəni də qaytarır və yaxud da qarnı gedir. Ən gözəl müalicə üsulu parenteral, yəni vena daxilinə olunan müalicədir. Sistemin tərkibini yazmışam. Nə üçündür? Gəlin izah eləyək. Natri xlor 200 milli yazmışam. 20-30 milli hər kiloqrama. Məsəl üçün, diareyası olan uşaqdırsa, 1 yaşı var, 10 kiloqramdır, düzdür. 10 kiloqrama mən rahat 300 milli ringerdə qoşa bilərəm. Və yaxud da 200 milli. Yəni, burada 100 qram getirir. Xeyr, vücudun ehtiyacı var. Bir yandan vücud su buraxır, itkisi var. O suyu hökmən doldurmaq lazım, yerinə qoymaq lazım. Ona görə 30 milli hər kiloqram hesabı ilə rahat işimizi görə bilərik. Mukoza kompozitum bir ampula qoyuruq bu sistemin içində. Niyə?
selikli qişalara dəstək məqsədilə, selikli qişanı bərpa eləmək üçün koenzim bir ampula qoyuruq. Niyə? Çünki mitoxondrilərimizə dəstək olmalıyıq ki, uşaq su itirdikcə halsızlaşır. Koenzim nədir? Bizim enerji mənbəyimizdir. Traumel bir ampula qoymuşam. Niyə? İmmun sistemində bir dəngə düzəltsin və zədələnməni götürsün. Çünki bilirsiniz, hər defekasiya aktı bağırsaq üçün bir zədədir selikli qişası üçün. Engistol niyə qoymuşam? Çünki diareyaların çoxu virus mənşəli olur. Ona görə də virusa qarşı immuniteti qaldıram. Limfamiazot niyə qoymuşam? Limfamiazot su dəngəsini limfa sistemində tutmaq, saxlamaq və detoks eləmək məqsədiylədir. Echinacea bakteriyalara qarşı immun sistemini tətikləmək üçündür. Formasan niyə qoymuşam? Qarışqa turşusunu. Bütün iltihabi xəstəliklərdə biz qanda qarışqa turşusunu, necə deyərlər, tarazlaşdırmalıyam. Paskarbin niyə qoşmuşam? Paskarbini diqqət edin, 2,5 milli hər yaşa qoymuşam. Çünki burada oturub hesablamaq olmaz bunun miqdarı çox olur. Çünki paskarbin zaten suda həll olunandır, yəni çıxacaq o siliklə, onun artığı qanda ilişib qalmır. Amma paskarbini yaxşı dozada verməklə uşaq gözünü açır, bir digər metabolik proseslər hamısı düzəlir və s. Mənim diareya zamanı parenteral dəstək verdiyim budur. Təbii ki, əgər qızdırması da varsa, başqa bir sistemin içində də infulqan, nə bilim, parasitamol tərkibi nəsə bir şey də verə bilirəm. Yəni, əsas sistem budur. 3 gün, 4 gündə bu sistemi verirəm və siz də inşallah istifadə edin, faydasını görəcəksiniz. Bəs körpə südəmərlərə tutalım sistemi elədik. Bəs qidalanması nə olacaq? Bəziləriniz bilirsiniz, bəziləriniz bilmirsiniz, ona görə də xatırlatmaq istəyirəm. Laktozasız bir qida smes lazımdır ishal olan pasientlərdə. Çünki əgər inək südü məhsulları tərkibində olan zülala görə allergen sayılırsa, süd məhsulları tərkibində olan süd şəkərinə görə ishal mənbəyi sayılır. Yəni elə pasientlərdə o laktoza tarazlığı pozulur. Ona görə də biz qarnı gedən bütün uşaqlara, ishal olan bütün uşaqlara laktoza tərkibində olmayan smeslər verməliyik. Qoy bu müvəqqəti olsun, 3 günlük olsun, 5 günlük olsun, sonra düzələndən sonra öz əvvəlki yeməyinə keçə bilər. Ana südü bilirik ki, antiviral, antibakteriyal antikorları zəngindir. Ana südü hər 0,5 qramında sekretor immunoglobulin A ifraz edən bir xüsusiyyəti var. Zədələnmiş bağırsağın selikli qişasının tez sağalmasına yardım edir. Amma bu işlərdə ishal zamanı ana südü belə yardım eləyə bilmir. Çünki ana da oyaq qalır, əsəbi olur, həyəcan keçirdir uşağın dalıca. Yəni o stresdən belə ana südü azalırsa müvəqqəti olaraq biz non-expert pro-nun laktozasız ala bilərik. Dinlədiyiniz üçün təşəkkür edirəm. İnşallah bəyənmisinizdir. Çox təəssüf ki, vaxtımız qalmadı. Vaxtımız qalsaydı, ya istəyirsinizsə, əgər mən o videonu qoyardım, 1-2-3 dəqiqəlik heç olmasa baxardıq, bilmirəm necədir. Məni dinləyən varsa bir səs eləsin, mən videonu qoyum. Fidan xanım. Bəli, buyurun Leyla xanım. Fidan xanım, hamının mikrofonu sönüydü. Ona görə əgər istəyirsiniz, qoyun video, qoy həkimlər görür. Məncə qoya, başlasın. Bəli, başlasın və 2-3 dəqiqəli çəkəcək bu zaten. Bilirsiniz, mən bu videoları çox sevirəm, çox sevirəm. Çünki bizim zamanımızda belə bir videolar yoxdur. Bu qidadır. Demək istəyir ki, qida ağızda çeynənilən zaman bizim tüpürcək vəzlərimizin istehsal etdiyi ağız suyunda olan amilaza. Amilaza bizim ağız boşluğumuzda karbohidratları başlayır, onları həzm etdirməyə, parçalamağa. Yəni, bizim qidamız artıq ağız suyuna qarışır və orada ilk həzm, karbohidratların həzmi bizim ağzımızda başlayır, amilaza ilə həzm olunur. Sonra gəlir qida borusuna. Baxın, bu bizim qida borumuzun necə deyim, forması belə deyək. Bu qida borumuzun necə qurulubdur? Saya əzələ, arxasınca isə eninə zolaqlı əzələ var, düzdür mü? Bax, mənim dediyim sizə o spaskupril tabletkası ki, var idi. Spaskupril tabletkası bunun ilk qatı olan saya uzun qoylama əzələlər ki var, həmən o əzələlərin spazmını götürmək üçündür.
Ve bu enine zolaklı ezeleler ne içindir? Bu gıda borusunu evakuatı, içinde olan evakuatanı, bak bu cüre evakuatı eləyir, o enine zolaklı ve sayı ezele. Enine zolaklı, sayı ezele. Bunlar birbirini, necə deyim, birbirinin işini üstlenir. Ona göre de gıda borusuna düşmüş gıda məhz aşağıya doğru yönelir. Ve nihayet geldi mədəyə çatan bu qida borusundan gələn mədəyə çatan bu qida isə yenə də mədə haqqında burada bir var ki, mədənin həmin o əzələlər ki var idi qida borusunun üstündə, eninə zolaqlı və s. Mədədə ora əlavə olaraq bir də çəp əzələlər də qoşulur. Çəp əzələlər də ona görə qoşulur ki, mədənin içərisində qida çalxalanmalıdır. Yəni qida borusu ancaq vəzifəsi ötürmək idi. Ona görə ona ancaq eninə zolaqlı və sayı əzələ bəs eləyirdi. Mədədə isə çalxalanmalı. Çalxalanmalıdır ki, orada bax bu cür turşu, xaşklor turşusu istehsal eləyən o hüceyrələr ki var, onlar qıcıqlanırlar və başlayırlar xaşklor düzəltməyə. Xaşklorun özünün funksiyaları var. Bu mədə turşusudur. Haşklorun özünün funksiyaları var. Birinci funksiyası nədir? Birinci funksiyası odur ki, mədəyə düşən həmən bu qida məhsulunun içindəki mikroblar gəlir, həmən mikrobları öldürmək. Baxın, bu mikroblardır. Mikroblar, necə deyim, daha aşağı bölgələrə getməsin deyə bu florit turşusu mədəyə daxil olan yiyəcəklərlə mədəyə daxil olan mikrobları öldürmək üçündür. Yəni o turşunun təsiri ama mikroplar dağıldı, öldü, getdi. İndi nəyi bacarır, öldürür. Bacarmadığını da göndərirlər növbəti orqanlara. Sonra həmən bu pepsinogeni var. O pepsinogeni də pepsinə çevirir. Həmən o florit turşusu. Pepsinə çevirir ki, pepsin də bizi mədədə olan zülalların həzminə başlasın. Yəni amilaza bizim əgər ağzımızda karbohidratların həzminə başlamışdısa, mədəmizdə artıq pepsin zülalları necə deyirlər həzminə başlayacaq. Bir də B12 vitaminin instinktin bir necə deyim sizə, bir zülal var. İnkristik zülal. Baxın, o inkristik zülal da B12 vitaminə qoşulur. B12 vitamini özüyle taşıyır. Bütün taşıyır bütün bağırsak boyunca. Yani bu da haşklor turşusunun bir bağışlayır. Mədənin bir funksiyasıdır. Ve növbəti bir funksiya isə trigliseritlerin artık mədədən belə trigliseritlerin artık metabolizması başlayır. Bakın, çəp əzələlərin belə qoşulması mədədə. Mədə içinin bütün çalxalanmasına səbəb olur ki, bu zamanda qida tamamen həlmişik şəkilli bir kütləyə çevrilir ki, sonra da bağırsağa daxil olsun. Bağırsağa daxil olanda orada öd ifraz olunur. Öd ifraz olunur, o itibarmaq bağırsağa və bir də pankreasdan gəlir bikarbonat deyək. Pankreasdan bikarbonat gəlir. Öddən isə öd turşuları gəlir və onlar daxil olurlar 12 barmaq bağırsağa və 12 barmaq bağırsaqda da yenə də qidanın yerdə qalan həzminə çalışırlar. Hansılardır? Ən birinci yağların həzmi. Çünki karbohidratların həzmi artıq ağzımızdan başladı. Hüceyvəzləri, amilaza və s. Mədəmizdə daha çox zülalların həzmi getdi. Yağların həzmi isə daha çox nazik bağırsaqda gedəcək. O da həmən o pankreasın və öd turşularının təsirinə. Başqa nə deyə bilərəm? Bu da bizim həmən o mədə bağırsaq sistemimizin bir üçdə görünüşüdür. Bu isə bizim bağırsaqlarımızın içində olan kovlardır. Kovlar hansı ki biz ona elmi adı villusdur. Bu villusların birinin də tərkibini indi sizə göstərmək istəyirəm. 1 millimetr uzunluğundadır bu kovlar. Bax, 1 millimetr uzunluğundadır. O, bütün bağırsaqlarda olan həzimlə bu villuslardan asılıdır. Baxın, bir villusun quruluşudur bu. Papaq kimidir, altında isə bax, bu cür qan kapillarlarıdır. Və o kovlardan sorulan bütün vitaminlər,
Bütün minerallar, bütün qida maddeleri hamısı bak belə qana keçir. Və biz deyirik ki, bayaqdan Laki-Gat sindromu. Bak söhbət bu xovlardan gedirdi. Eğer bu xovların epiteli belə aralı olsa, bak o zaman kilomikron adında daha iri hissəciklər qana keçir və bütün dənge pozulmuş olur. Yəni bir hüceyriyə tutalım bu ölçüdə bir molekula lazım idisə, kilomikron çok büyük ölçüdədir ve hüceyre onu kabul edebilmir. Ona göre de aç kalır hüceyre ve ona göre de bütün denge bozulur. Yani istenilen hastalığın bir nömrəsi, kronik hastalıkların bir nömrəsi mədə bağırsağa dayanır. Bura kadar yani bunu demək istemişler bu videoda. Ben de sizinle bölüşmək istedim. Leyla Hanım buyurun. Bir de akşamımız xeyir Fidan Hanım. Çok sağ olun lektiyanıza göre. Çok maraqlıydı, Buyurun, faydalıydı. sağ olun. Çok həkimler, bütün həkimler size teşekkür bildirir. Çok İndi sağ sağ olun videolara. siz Buyurun suallarınızı eşitirəm. Deməli, birinci sual belədir. Simbioflor 2 neçə müddət təyin etmək lazımdır? Simbioflor 2'ni en çok benim təyin elədiyim olub 6 ay. O da bir körpə uşağın anasıydı. Südəmər dövrdə mənə gelmişti. Uşağı bir aya təxminən düzəldi, ama anasına 6 ay müddətində vermişəm. 6 ay müddətində de təxminən bir 12 qutu istifadə eləyibdir. 20 damcı səhər, 20 damcı axşam. Necə çıxırdı o qadın? Qandı nəcis həftədə bir dəfə. Yəni çox belə incidirdi onu vesaire. Yəni bax o 6 ay onu içəndən sonra gündəlik oldu. Ama mən Simbiaflor 2 ilə yanaşı o pasiyente osteopatiya seansı da eləyirdim. Ne demek osteopatiya seansı? Sallanmış o kollagenlikleri dartılmış, uzanmış bağırsakları her defa seans zamanı kaldırıp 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 yerine oturtururdum. O seansı da mən o kadına 2 haftadan biri elədim. Təxminən bir 5 seans oldu ona da. Yani hal-hazırda çıxır her gün demek olar ki. En çok istifadə elədiyim odur. Ama Simbiaflor 2 genel olarak 3 aydan sonra öz effektini görür. Yani belə deyim de gösterir. Yani 6 kutu, 5 kutu demek olar ki bəs eləyir. Eğer qəbizliyin sayı, mesela için haftada bir dəfədirsə, çok gedəcək. Ama bir günden bir qəbizlikdirsə, tabii ki o 2-3 kutu simbiaflor 2 işlədəcək, bitəcək yani. Bir simbiaflor 2 kutusu təxminən, belə hesablayaq, 10 santimetre yoğun bağırsağa əkilir. Bu hesabla götürersiniz. Yani 6 dənəsi təxminən 60 santimetre tutalım əkilirsə bu bize bəs eləyir. Buyurun Leyla. Çok sağ olun Fidan Hanım. Fidan Hanım, həkim soruşur, rebus preparatı böyüklərə de trombositopeniyalarda o təsir edir. Aynen. Mən zaten benim yanıma gelen kız biri bankta işləyirdi. 20-25 yaşı var idi. Bir uşağım Rusya'da ona ameliyat eləmişdilər, sünnet o zaman bilinmişti, qan axmaya düşmüştü uşaq, onda bilinmişti. 2 nəfər uşağım var, onlar da lor ameliyat zamanı elə qan axmaya düşmüştüler, onda bilinmişti. Bir diğer uşağım ise COVID'den sonra, yok COVID'den sonra 3 pasiyentim de olmuştu, trombositopeniya düşmüştü. Dediler ki, kleksan çok vurulub vesaire vesaire. Her hansı səbəbdən fərqi yoktur. Aşkar olundusa trombositopeniya, bəli onlar geldiler. Təxminən bir 10 nəfər pasiyentimdə mən istifadə eləmişim. Bəlkə də ondan çoxdur. Super nəticədir. Böyük də olub pasiyentim, körpə də olubdur pasiyentim. Yəni 2 yaşından sonra sünnət olman, deyəsən 2 yaşında getmişti. Çox Ne gözəl nəticədir. necə müddətsiz verdiniz 10 tabu? dənə şam uşaqlara, 20 dənə şam böyük pasiyentlərimə, ama her gün koymak şərtiylə. Çok sağ olun. Buyurun. Fidan Hanım, elə bu da həkim belə sual verir ki, bu dermanları, yəni bu dermanlara ait xüsusiyyətlər uşaqlara həm də böyüklərə aiddir. Yəni effekt Bəli, effekt eynidir. Organizm organizmdir. Epitel hüceyrəsi epitel hüceyrədir. Sadəcə uşaqlarda daha tez nəticə əldə eləmək olur. Böyüklərdə bir qədər geç. Niyə? Çünki böyüklərin stresi daha çoxdur. Onun bunun dərdini çəkirlər, mobil telefonda daha çox olurlar, oturaq həyatları olur və s. və s. Yəni
böyüklərin daha başqa xronik xəstəliklər olur. Ona görə də böyüklərdə uşaqlara nisbətən iki dəfə daha çox istifadə olunacaq bu preparatlar. Çox sağ olun. Fidan xanım, bir həkim xahiş eləyir ki, siz spaskuprelin və eksmekilin svaytlarını göstərərdiniz. Zəhmət olmasın. Bu spaskuprelin birinci belə deyək də tərifli bir slaytıdır. Tərkibi nədir və nə işlər görür? Onun üçündür. Spaskuprelin bir dənə də belə var, slaytı, hansı ki, harda işləri görür, harda nə işi görür? Bu spaskuprel, bir də hansını dediniz Leyla xanım? Eksmikel. Eksmikeli də gələk. Bu, buyurun, bu da eksmikel. Eksmikeli yenə də deyirəm. Qadınlara vaginaya da qoymaq olur. Yəni, başqa bir şey deyil. Yəni, harada kandidoz varsa, o nahiyədə biz eksmikeli istifadə edə bilirik. Çox sağ olun, Fidan xanım. Fidan xanım, bir həkim belə bir sual yazıb. Deməli, bir yaş 7 aylıq uşaqda pampersində son 2 ayda ön cinsiyyət üzvünün üstündə səpki olur. Sonra yanıq kimi qıpqırmızı qızarır. Heç bir allergik qida qəbul etmir, ancaq öz supunu yiyir, yəni ət çəkilmiş, kartof, soğan, incə makaron. Səhər, axşam sütsüz, kaşa 6 ayından yiyir. Su sadə içir, şirin heç nə yemir. Sizcə bu nə vəziyyətdir? Hansı preparatlar qəbul olması məsləhətdir? Tridermazi aparır sadəcə bu qızdırıcası. Ümumiyyətlə, yadda saxlayaq, tək orqanlarda CD kisəsinin üstündə olsun, yəni tək orqanlarda vaginanın üstündə olsun, qızartı varsa, bu heç pampers sürtməyi də deyil. Bu atopik dermatitin birinci əlamətidir uşaqlarda. Atopik dermatit tək orqanlarda başlayır. Çənədə başlaya bilər, ağız ətrafında başlaya bilər, silik yolu üzərində başlaya bilər, vaginanın ağzında başlaya bilər. Bu tək orqanlar üzərində başlayırsa, bu artıq atopik dermatitin birinci əlamətidir. Hökmən o tridermaz ki deyir, o mazdan hökmən istifadə olunmalıdır. Nə edəcəksiniz? Alın payı alın payına aid olan əlamətləri düzəltmək lazımdır. İşte qorxudur, ünsiyyət azlığıdır. Bunlar alın payımıza aid olanlardır və bir də buğda unu məhsullarını kəskin azaltmaq lazımdır. Bəlkə də bu uşağın heç inək südü məhsullarına deyil allergiyası, hansı ki buğda unu məhsullarınadır. Vermişildi supuna tökmək olmaz, çörəkli supuna tökmək olmaz. Yəni, yaxşı olar ki, bir CD nümunə analizini versin. Yaxşı olar ki, klinikamızda olan biorezonans allergen testdən keçsin. Əlində bir siyahı olsun. Bəlkə bu uşağa heç allergiyası süt məhsuluna qarşı deyilmiş. Yəni, boşu-boşuna o dieta sınırlıyor orada. Yaxşı olar ki, analizdən keçsin. Amma yenə də deyirəm, bir nevroloq bu işlə məşğul olmalıdır, psixoloq, nevroloq. Bu alın payına olan şeyləri, əlamətləri götürsün, qorxu, ünsiyyəti və s. Bir də hökmən buğda onun məhsullarından, çünki tək orqanlar mədə də onun üstündədir, burun onun üstündədir, bu oxu üzrə gedən orqanlar. Amma bu iki analizi verməkdə bir fayda var. Bir biorezonans allergen test, bir də CD nümunə analizi. Çox sağ olun. Buyurun. Fidan xanım, belə bir sual veriblər. Uşaqda qəbizlikdən sonra yaranır ayaqlarının iç tərəfə əyilməsi. Bu hərəkət zamanı hiss olunur, yoxsa duranda da? Mənim elə bir slaytım var, yəqin ondan danışırlar. Bəli, bu slaytda. Bu yalnız hərəkət zamanı görsənir. Uşaq ayaqlarını içə basır. Çünki burada baldırın yan tərəfində olan əzələlər ki var, həmən əzələlərdə spazma yaranır, spazma nəticəsində ayağı özünə tərəf çəkir. Və o qoşa-qoşa olanlar, ümumiyyətlə qoşa olan hər bir şeyi biz bağırsaqla daha çox əlaqələndiririk. Bax, o əzələlərin qısalması gedir, çanaq sümüyünə bağlanır da, o da daha içəri orqa, çanağın içərisində olan əzələlərlə bir təmasdadır. Ona görə də qəbizlik olanda, yəni qarının aşağı hissəsində, yəni çanağın içində olan orqanlarda bir durğunluq olanda
O zaman o əzələlərdə də bir durğunluq olur və spazma yaranır o əzələlərdə. Və o spazma aşağıya doğru yönəlir. Yəni ta ki dabana qədər. Başa düşdünüz? O spazma hamısı belə bir-biri ilə bağlanıb çanağa doğru gedir. Və qəbizlik düzəlir. Biz buna deyirik visceral osteopatiya. Qəbizlik düzələndən sonra çanaq orqanlarının içində olan çanağın içərisində olan orqanlar rahatlaşandan sonra spazmanı götürəndən sonra onları əhatə edən əzələ də spazmadan çıxır. Niyə bilirsiniz də o seroz qişalar var, periton qişası var. Düzdür, bunlar hamısı bir-birinin üstündədir. Birinin spazması o birisinin spazmasına keçir. Əzələnin üstündə olan o parçalar hamısı gəlir periton qişasına. Eyni materialdır zaten. Bir-birinin yanındadır. Birinin olan bir xəstəliyi, bir spazması o birisinə də keçir. Daxili orqanların, yəni bağırsaqların qəbizliyi bitən kimi, düzələn kimi, oradakı spazma götürülən kimi əzələdəki spazma da götürülür. Yəni yavaş-yavaş biz təbii ki valideynlərə bu idman növlərini də başa salıram. Ayaqları necə uşağı belə çölə eləyəcək, ayağını buradan qoyur, ayağını çölə eləyir, onu təzədən yerinə qaytarır. Yəni burada məqsəd nədir? Baldırın yan tərəfində olan uzanmış əzələləri hərəkət elətdirmək. Bildiniz? Ona görə də o spazma olunmalıdır. Baldırın iç tərəfinə masaj eləyəcəklər, çöl tərəfinə isə əksinə idman hərəkətləri ki, baldırın yan tərəfində olan əzələlər də tonusa gəlsin. Yəni periferik olaraq bunlardan, içəridən isə bağırsağı düzəldirik ki, bu içəri basma məsələləri düzəlsin. Biraz çətin gələ bilər. Mən o boyda 4 illik bir osteopatiyanı 2 dəqiqə bilmərəm. No, yol göstərirəm ki, belə bir şeylər var. Bəli, bəli. Çox sağ olun Fidan xanım. Fidan xanım, növbəti sual belədir. Sibo zamanı hansı preparatı məsləhət görürsünüz? Aha. Sibo nədir? Sibo nazik bağırsağın bir xəstəliyidir. Hansı ki, nazik bağırsaqda olmaması gərəkən yoğun bağırsağa aid olan mikrofloranın gəlib nazik bağırsaqda bitməsidir. Bu SIBO-dur. Hə? Görüm onun açıqlamasını verə biləcəmi? SIBO, infeksiya, bakteriya. Bəli. Yəni nazik bağırsaqda boy atan, yaşayan bakteriyaların çoxluğu. Bəli. Biz SIBO-da nə edəcəyik? Ümumiyyətlə SIBO-da birinci dietadır. Bu bir mənalıdır. SIBO üçün dieta yazacaqlar internetdə çıxacaq. Dietaya əməl eləməyəcəksə dərmanlarla çox uğraşmasınlar. Yəni biraz effektsiz olacaq. SIBO-da birinci başlayırıq prosimbiaflordan. İkinci başlayıb prosimbiaflor veririk. Yanında da hökmən fortakel veririk. Bu iki preparat SIBO-nun birinci dərmanıdır. Bizdən olan, hə? Akademik təbabətdə nə istəyirlərsə eləyə bilər. Bioloji təbabətdən, inteqrativ təbabətdən prosimbiaflor başlayacaqlar, bir də fortakil başlayacaqlar. Prosimbiaflor bitən kimi simbiaflor 1 qoşulacaq, o da bitən kimi simbiaflor 2. Yəni SIBO-da 3 etap gedəcək. Pro, 1, 2. İndi baxın, fortakil getdi, fortakil hamısında gedəcək. Yəni proda da fortakil verəcəksiniz. Simbio 1-də də fortakil verəcəksiniz. Simbio 2-də də fortakil verəcəksiniz. Proda gedəcək, yanında başqa bir mikroflora istəmirəm. Amma simbioflor 1 verəndə, simbioflor 1 verəndə hökmən yanında bir bifidobakteriya tərkibli verəcəksiniz bir probiotik. Pro fortakil İkinci hissədə, ikinci ayda Proportakel plus bifida, simbiaflor 2 plus laktobakteriya, yenə də portakel. Yaxşı, bu 3 ay boyunca belə müalicə getməlidir və nəticədə möhtəşəm. Aha, çox sağ ol. Bu qəbizlik deyil, bu ishalın da müalicəsidir, bu immunosistem müalicəsidir. Aha. Çox sağ olun. Fidan xanım, bir həkim soruşur, psoriazda bağırsaqların müalicə sxemi necə olmalıdır? Aha. Psoriazda 99% hallarda qəbizlik olur. 99% hallarda. Valideyn boynuna alsa da, ay yox, nə danışırsınız doktor, bu uşaq hər gün gedir. Sual verirsən ki, necədir, yoğundur, bəli, qazı çoxdur, bəli. Qurudu bəli. Deyirəm də qəbizlik necə olmalıdır? Belə olur da. Elə bilirlər ki, qəbizlik 2-3 gündən bir çıxmırsa ona deyirlər qəbizlik.
Psoriyazda çok təəssüf ki, qəbizlik olur. Ona görə də uzun müddət, 2 ay, 3 ay, 4 ay, bifidum bakterin və simbiaflor 2 gedəcək. Bağırsağına da eksmikir şam. Bak bu uzun müddət gedəcək, 2-3 ay. Hətta mən belə bir şey deyirəm. Kakos yağı var. Kakos yağı istənilən firmadan ala bilərsiniz. Mən Essence Fresh Oil'dan işləyirəm. Kakos yağını içərisinə bifidum bakterin tökürəm. Daha doğrusu bifidum bakterin tozlu onun içinə biraz yağ tökürük, qarışdırırıq. O yağları tökürüb bütün dərisinə, harda ki psoriaz səpkiləri var. Bu nə vaxt eləyirik? Psoriaz üçün hormonal mazlar istifadə eləyirik. Axşam tutalım. Səhər isə həmən o bifidum bakteri. Çünki niyə? Bifidum bakteriya bizim cildimizdə olur adətən, daha çoxdur orada. Ama psoriaz zamanı onların sayı azalır. Ona göre de onun yanını göbelekler tutur, diğer patogen mikroflora tutur. Ona göre de biz, mesela çünkü ben 6 nömrəli uşaq xəstəxanasında işləmişəm de 10 il. Orada biz ne inirdik? Reanimasiyada yatan pasiyentlere bifidum bakteriyaları çoxlu çoxlu üstünə qoyurduq. Mesela bir 10 dənə bifidum bakteriyası. Çəkirdik bunları bir 20 gramlıq şprisə. Bütün o səpkilərin üstünə belə çiliyirdik yuxarıda. Yəni dərinin də mikroflorası var. O mikrofloraya bir tarazlıq gətirmək lazımdır. Ona görə də belə bir şey üsulda var. Aha. Deməli bu dəridən solulur. Düzdür? Dərinin dəridən sorulmur. Dərinin yerli mikroflorasını Aha, düzəltir bunlar. düzəldi. İçəri isə bifidanı da içir, Aha, simbiyaflor içir. Geçir. için. Şam da eksmikir şam koyulur bağırsağa. Psoriyaz Ya. elektrik hastalıktır ki bir genetiktir, iki sinir sistemine bağlıdır, üç qəbizliyə bağlıdır. Ona göre burada karışık olmalıdır. Sinir Ben. sistemi hükmen nevroloji bir müalicə almalıdır veya da psikoloji müalicə almalıdır. Bizim dərimiz sinir sistemiyle eyni vərəqədən, ektoderma adlı bir vərəqədən inkişaf edir. Ona göre sinire ait olan, psixologiyamıza ait olan istenilen problemler deride öz əksini tapacak. Çok sağ olun Fidan Hanım. Böyle sual geldi. Uşak 1 yaş 7 aylıktı. Ayda 2 ve daha çok grip, angina, öskürek olursa ona profilaktik olarak buna interleukin 7 vermek olar. Hayır. Buna interleukin 7 ne vaxt verilir? Bu uşaqda necə deyim sizə problemi tapmaq lazımdır. Əgər bu bakteriyal mənşəlidirsə, bəli, antibiotiklə çözdünüz bunu, bunu mikrobunun adını tapdınız, stafilokokdu, streptokokdu, pseudomonas, klepsiyol adı nədirsə, onları verə-verə yanında biz buna verə bilərik. Yoxsa ki, işimi qurtardım hamısını, mən bunanı profilaktik verim, belə bir şey yoxdur. Ancaq məsələn deyirəm, Sanukya strepi verdim, yanında da qunanı verdim. Bildiniz? Yəni mikrobu öldürdüm, yanında da o mikroba qarşı bir immunitetini elədik də, həlqəsini qaldırdım. Yoxsa mən ona tüm müalicəmi qurtarmışam, qunanı verim ki, mikroba qarşı, bakteriyaya qarşı immunitetini qaldırsın, belə bir şey yoxdur. Yəni mən istifadə eləməmişəm. İmmunitet kaldırmak için daha yaxşı ingistol gider. Echinaseya gedər, Echinasiya enkol gedər, bəli. Bunanı mən müalicə ərəfəsində var. istifadə edirəm. Daha doğrusu yanında, mesela çünkü antibiyotikin yanında istifadə edirəm. Antibiyotik tutardı, keçdim tutalım Echinaseya veya da Belladonna'ya keçdim, onun yanında istifadə edirəm. Ama tek bunanı heç vaxt istifadə eləməmişəm. Yani buna matriks var, hansı ki toksinlerden çıxartırıq da biz düzdür uzak. Onda belə mən yenə də buna matriksi tək istifadə eləmirəm. Onun da yanında hökmən bir Başka. qanun eləməliyəm ki, tarazlığın yəni hökmən kombinasiya formasında olunur. Bəli. Tutalım buna interleukin 7-ni eləmək istəyirsə, istifadə eləmək istəyirsə, yanında hökmən nəsə bir bakteriyal dizaptardan olan bir şey, məsəl üçün keçmişdə biz istifadə edirdik, bronxomonal var idi da keçmişdə, indi də var bəlkə də, dizaptardan olan bir şeylər istifadə eləməlidir yanında. Çok sağ olun. Fidan Hanım, bir həkim yazı siz gösterdiniz parenteral desteği. Deyəsən, axırıncı slayd olmuştu. Bəli. Onu de, büyüklərə de etmək olar.
həkim Bəli. soruşsun. Böyüklərə hətta gündə iki dəfə etmək olar. Aha. Gündə iki dəfə. Məsələn, səhər elədiyi tutalım ki, ishal dayanmır, axşama doğru bir dənə sistem eləmək olar. İki dənə mukoza qoşmaq olar. Məsəl üçün, bir litr maye getməlidir ona böyüyə, düzdür. İki dənə 500 gramlıq, tutalım natriflor qoşuranda. İki dənə mukoza qoşa bilərəm, iki dənə koenzim qoşa bilərəm, iki dənə tramil qoşa bilərəm. Yəni, bunlar artılır. Paskarbini tək qoşa bilərəm. 50 mililitrinin hamısını qoşa bilərəm. Əlbəttə olar. Katres Fidan xanım, elə bir bu da həkim soruşu qıcıqlanmış bağırsaq sindromunda ishal zamanı nə məsləhət görərdiniz? Aha, və obası həkim soruşu paskarbini ümumi sistemə qatırsınız, yoxsa ayrı? Mən uşaqlarda ümumi sistemə qatıram, yəni heç qorxmuyum. Yəni biz, bəyəm, əvvələr, məsələn, mən dövlətdə işləyəndə deyirəm də, orada sistem qoyurduq, vitamin C, kakarbaksılaza, nə bilim, B6. Onsuz da hamısını bir sistemin içində qoyurduq, gedirdik də düzdür. Yəni, onlar bir-biri ilə heç vaxt reaksiya girmirlər. O ki, qaldı mukoza, koenzin. Bunlar adı üstündə olan preparatlardır. Mukoza bədənə düşdü, ancaq selikli qişəyə gedir. Koenzin bədənə düşdü, ancaq mitoxondriyaya gedir. Bildiniz nədirəm? Yəni, bunlar qarışmırlar. Mən paskarbini bəli, bərabər verirəm. Əgər çox qorxurlarsa, ehtiyat edirlərsə, o zaman paskarbini ayrıca bir 20 gramlıq şpritin içində məsələn 2,5 milli, 5 milli alıb, üstünə bir 15 milli natriklor alıb, elə onu şlangın rezinindən buradan vurmaq olar, əgər çox narahatlılarsa. Amma mən qoşuram, yəni hamısı birlikdə gedir. Siz deməli bu hel preparatlardan sonra yoxsa necə qoşursunuz? Bəli, hel preparatlarının hamısını tökürsünüz 200 milli natriklorun içinə. Aha. Ardınca da paskarbini istəsələr qoşa bilərlər. Amma mən istifadə edəndə hamısını eyni natriflorun içərisinə tökürəm. Qatırsın, aha, bəli, hamısını qatıram. Bəzən olur ki, uşaq körpədir, məsələn bir yaşı var uşağın, ona sistem halında gedə bilmir. Ona görə biz nə edirik? 10 qramlıq şpritslərə yığırıq, məsələn. Aha. 2 qram mukoza çəkdik, qalın 8 qram natriklor çəkdik, koenzim çəkdik, belə-belə 10 qramlıq şpritsləri düzürük, babıçkı qoyuruq, iyi tez-tez vururuq. Ağlayır, qışqırır, damarı partlayır və s. Yəni, o bizim taktikamızdır da, bizim seçimimizdir, hansı uşağa necə eləyiriksə. Aydındır. Ha, yəni, qorxulu deyir, hamısı birlikdə qarışdırıla da bilər. Yəni, böyük yaşlı uşaqlara, məsələn, 6 yaşı var, 7 yaşı var, qusur, qarnı işləyir, viral enterit də hamısını vururuq natriklorun içində, 400 qram natriklor gedir və yaxud da ki, 400 qram ringerin içində hamısı gedir. Narahat olmasınlar. Çox sağ olun. Fidan xanım, hamı sizə təşəkkür bildirir. Mən də hamısına təşəkkür edirəm. Ancaq suallar var. Sualları istəyirsiniz, inboxa göndərərlər. Fidan xanım, az qalıb deyəsən. Suallar az qalıb. Bir sual vakta və bifidum bakteriyalar bağırsaqlarında necə yerləşir? Mənim fikrimcə, yəni o konferanslar öyrəndiyimə görə, laktobakteriyaların əsas yeri nazik bağırsaqdır, bifidaların əsas yeri yoğun bağırsaqdır. Bifidalar çatmayanda qəbizlik olur, laktolar çatmayanda ishal olur. İshal zamanı laktonu veririk daha çox, simbioflor 1 üstəgəl lakto, qəbizlik zamanı simbioflor 2 və bifidum veririk. Fidan xanım, belə bir sual gəldi. Torpaq bazlı probiotiklar haqqında fikirləriniz? Yəni, heç bilmirəm, oxuyaram, sonra da deyərəm torpaq bazlı. Bilmirəm torpaq. Nə deməkdir. Peki, belə yazılır. Yazılışı nəsə bir şeydir, bilmirəm, amma öyrənərəm torpaq bazlı. Deməli, bir də sual var. Simbioflor 2 və mamordika eyni qarışdırıb verilə bilər? Bəli, niyə də yox? Mamordika bizim pankreasımıza dəstəkdir. Simbioflor 2 isə damcıdır. Damcını suya tökdüz, tutalım yarım stəkan suya, 20 damcı simbioflor 2 tökdüz. Mamordikanı da ampulası sındırdınız, həmən suya tökdüz. Bəli, tamamilə verilə bilər. Bir həkim də soruşur, qəbzliyin müalicəsində simbioflor 2 il yanaşı laktuloza istifadə etmək olar? Aha, olar. Simbioflor 2
bağırsak mikroflorasını düzeltir. Yoğun bağırsağın mikroflorasını düzeltir. Yani yoğun bağırsağa Escherichia coli'ni bağışlayır, əkir. Burası okey. Yani simbiaflor 2 yoğun bağırsağa Escherichia coli verdi, əkdi ora. Laktuloza isə peristaltikanı artırmaq üçündür. Bunların təsir mexanizmləri başqadır. Laktulozanın əvəzinə mən integrativ tibdə Nux vomica işlədirəm. Yaxşı mı? Nux vomica laktuloza kimi peristaltikanı artırır. Simbiaflor 2 isə bağırsağın içində Escherichia coli əkir. Yaxşı? Bəli. Fidan hanım, deməli belə sual gəlib, bu rebus preparat maraq yarandı həkimlərdə. Yaman dəbə düşdü. Amma inanın çox möhtəşəm preparatdır. Tez-tez gələn pasiyentlər, Leyla xanım, tez-tez panzillit olanlar, burun əti olanlar da adenoidu tez-tez hamısına rebus yazıram. Yəni çox möhtəşəm nəticəsi var. Bir həkim soruşur, anadan gəlmə trombositopeniya var da kömək eləyən rebus. Obası həkim soruşur, hamiləlik zamanı rebus olar vermək? Bir hamiləlik vaxtı rebusun düzəlməsinə, trombositopeniyanın. Bir də anadan gəlmə trombositopeniya. Gəlin, mən də həmən həkimlərə başqa bir sual verim. Başqa nə seçənəyiniz var? Hamilədir. Düzdür mü? Trombositopeniyası var. Nə verəcəksiniz başqa? Yoxdur belə bir preparat ki, dölə təsir göstərməsin, mənfi təsir. Anadan gəlmə trombositopeniyası olan pasientlərə nə verəcəksiniz ki, digər orqanları zədələməsin? Ən yaxşı variant hər iki halda rebus şamıdır. Yəni başqa bir şey düşünə bilmirəm yəni. Yəni siz də istifadə edin, görün nəticəni. Olmayacaq, daha başqa bir şeylər axtaracağıq. Düzdür? Yəni biz həkimik. Hər dəfə təcrübəni belə qazanırıq. Mən öz təcrübələrimi bölüşürəm sizlə və mən deyirəm ki, artıq mən 10 nəfərdən çoxunda rebusun mükəmməl nəticəsini görmüşəm. Yəni siz də bir dəniyin. Olmayacaqsa artıq internet qabağınızda oturarsınız, başqa bir şeyləri axtararsınız. Yəni trombositopeniyanı mən oxumuşam türklərdə. Necə ağır preparatlar orada istifadə olunur da, düzdür? Yəni nə qədər mümkündür biz laxtalanma sisteminə daxil olaq, nə qədər mümkündür? Qorxa-qorxa biz veririk də o dərmanlarda, düzdür? Bahalıdır necə o dərmanlar? Sadə bir şeydən başlayıb nəticə əldə etməyə çalışmaq lazımdır. Nəticə olmasa, bəli, onda başqa bir şeyləri düşünək. Bir həkim soruşur, bu webinarın video yazısı olacaq. Mən cavab verim ki, yazısı olacaq YouTube kanalımızda. Leyla, axır ki, sən də bir suala cavab verdin. Bəli. İnteqrativ tip bizim kanalımız var YouTube-da. Yazarıq, birazdan yazarıq. İyi, orada baxa bilərsiniz. Həm də bəli. Yıkınlaşaq mı Leyla xanım? Burada bir həkim belə bir şey yazır ki, buğda lifli qida olduğuna görə bağırsaqların peristaltikasını artırır və qəbzliyini aradan qalxmasına yardım edir. Yəni bunu yəqin yazıb ona görə ki, buğda onu siz deyirsiniz ki, az işlətmək lazımdır. Doğrudur. Buğda lifli məhsullara aid oluna bilər. Məsələn, necə ki, Gerkules aiddir də, düzdür. Amma yer üzərində 1% insanlara buğda o cürə təsir göstərə bilər. Yəni, lifli məhsuldur. O da psixoloji cəhətdən özünə elə, o, necə deyim, ki, yo, mən buğda onu yiyəndə belə oluram, belə rahat edirəm. Və yaxud da gluten həssaslığı var o pasientdə. Yəni, gluten bədənə düşən kimi orqanizm onu özündən uzaqlaşdırmaq istəyir. Elə? Yəni gluten həssaslığı olan pasientlərə buğda verəndə təbii ki, onun qarnı açılacaq. O da elə hesab eləyəcək ki, tutalım ki, buğda gəldi də mənə, düzdür. Buğda yedim, qarnım açıldı. Orqanizm bir şey götürməyəndə, istəməyəndə, toleranslıq olanda o həmən ona əks reaksiya verə bilər. Amma əslində buğda unu genel olaraq qəbizlik verə bilən bir məhsuldur. Bəlkə də əsl buğda lifli məhsul kimi, bəli, bəlkə də o ola bilərdi. Amma indi o buğdada əsər əlamət yoxdur. Buğdaların bütün
gen fondu dəyişibdir, modifikasiya olub və s. Yəni bizim ailəmizdə artıq buğda və buğda unu məhsulları qəbizlik yaradan məhsullar kimidir. Yəni mən bu sualı belə cavablandırardım. Bəli, bəli. Bir həkim söyüşünü nuksivomikal infomiazot eyni zamanda bir mayenin içində təyin etmək olar. Niyə də olmasın, əzizim? Nuksivomika tamam başqa bir şeyə gedir. Bəli. Tamam başqa bir nahiyyəyə gedir. Nuksivomika bağırsaq peristaltikasını eləmək üçün bağırsaqların detoksunu həyata keçirir. Infomiazot isə limfa sisteminin detoksunu həyata keçirir. Yəqin həkim qorxur bunları qarışdırmaq. Yox, heç qorxmayın. Nədən qorxursunuz? Biz hələ onun içərisində bu detoksu hazırlayanda felidonium da qata bilirik onun içinə üçlü təsir. Həm öd yollarına, həm bağırsaq yollarına, həm də limfa yollarına detoks məqsədilə. Bəzən olur onun içinə heksasil qatırıq. Yəni silik yollarının da drenajını oradan keçiririk. Heç qorxmasın. Yəni 3-4'lü belə məhsulları istifadə eləmək olar. Yəni hel elə zaten təzə başlayanda hel firması detoksla məşhurlaşdı. Limfomiazotuydu, berberisiydi, nuksu belə başa salırdıq ki, nuksomika mədə bağırsağın detoksunu, limfomiazot limfa drenajı eləyir, limfa sistemini, berberisi isə indi o berberisi heksasilin içindədir. O isə silik yolları və öd yollarının detoksunu həyata keçirdi, düzdür. Yəni, bunlar hamısı bir vücudumuzun içindədir və detoks başlayanda bütün orqanlara dəstək verilir ki, qoy o detoksu rahat həyata keçirsin. Bəli. Fidan xanım, belə sual gəldi həkimlərinə. Deməli, uşağın 6 yaşı var, bayra 3-4 gündən bir gedir. Simbiaflor 2, əgər içsə 5-6 ay, deməli, haradasa, həkim belə saydı ki, 12 karopka qutu olacaq. Bu çox olmaz və bunu 6 ay fasiləsiz içsə o zərər verməz. Ümumiyyətlə, inteqrativ tibbin preparatlarının fasiləsiz içilməsi heç bir zərər vermir. Gəlirəm bu suala ki, qəbizlikdə. Qəbizlik nə deməkdir? Orada yaşayan, yoğun bağırsaqda yaşayan kolilərin, eşeriki kolilərin və bifidum bakteriyaların sayı kəskin azalıb, düzdür? Biz simbiaflor 2 verməklə onları ora əkirik. Niyə mən fasilə verməliyəm bu işdə? Fasilə verəcəyimi düşünmürəm. Fasiləsiz olaraq onları əkmək lazımdır. Siz elə bilirsiniz ki, simbiaflor 2-ni içdi 20 damcı. Onun bəyəm hamısı gedir, əkilir. Xeyr, o zədələnmiş selikli qişadır. O zədələnmiş selikli qişə simbiaflor 2-nin yarısını alır, əkir. Yarısı gedir defekasiya zamanı, bildiniz? Onun bəyəm hamısı əkilir ki, yox, bifidum bakteriyo verirəm tutalım pasientlərə. 3 qutu flakon, 4 flakon içizdirirəm. Beynimdə tuturam ki, onun bir flakonu ancaq əkiləcəklər, düzdür? Yəni, qida ilə də bunların bəzisi çıxır və yaxud da bəzisi elə qidanın həzmində iştirak eləyir. Yəni, tam hamısı əkilmir. Özdəki 3 yaşında uşağı heç 6 yaşında deriz. 6 yaşında uşağı heç 6 ay lazım deyil. O uşaq elə 2-3 aydan sonra düzələcək yəni. Simbiaflor 2, 20 damcı gündə 2 dəfə. Ümumiyyətlə, uşaqlar çox erkən düzəlirlər. Yenə dedirəm, sinir sisteminin rolu, psixoloji sistemin rolu, stres çox yoxdur və s. Və uşaq böylərə nisbətən daha aktivdirlər. Əzələləri işləyir, yəni əzələləri aktiv olur. Ona görə onlarda çox tez düzəlir hər şey. Fidan xanım, bir həkim belə sizdən xahiş edir ki, siz gələn dəfə SIBO və psoriazin sxemlərini leksiyamıza qoyasınız ki, belə nəqliyyatla görsünlər. Yaxşı. Deməli, bu iki sual mən oxuyum, yekunlaşdıraq. Psoriazda mukoza və butifar təyin etmək olar? Bəli, niyə də olmasın? Niyə də olmasın? Bir yazıram mən onları da. Butifar da olar, çünki mədə bağırsaqda o qısa zəncirli yağ turşuları haqqında bayaqları mən danışmışdım, istəsələr onları eləyərlər. Bəli, bu tifar o qısa zəncirli yağ turşularının yardımında durur. Bifidum bakteriyalarda dediyimiz kimi, yəni onların defisitindən zaten dəridə müəyyən bir psoriatik səpkilər yaranır. Onları yerinə qoymaqla, bəli, psoriyazda biz onlarda yaxşı nəticə eləyirik. Aha, çox sağ olun. Evet. Və axırıncı sual, 4 aylıq uşağın nəcisinin qara rəngi və pis iyi olması qəbizliyə meyili nədən ola bilər? Allergikdir, non-trainer komfort yiyir.
Bəli, doğrudur. Mən trayno komfortunu davam eləyəcək yeməkdə. Amma yanında da bir mikroflora preparatı qəbul olunmalıdır. Hökmən o uşağa portakel qoşulmalıdır. Hökmən. Portakel baxmayaraq ki, göbələkdən hazırlanmış bir preparatdır. Amma biz onu bağırsaqda antiseptik kimi də istifadə eləyə bilirik. Portakel 5 damcı səhər, 5 damcı axşam gündə 2 dəfə ac qarnına, dilinə tökəcək və prosimya flordan başlasanız daha yaxşı olar. Çünki körpədir. Hələ biz ona bir ölmüş lizatları verək, koli ilə enterokokun. Prosimya flor bitəndən sonra biz ona baxarıq, görərik. O qəbizliyə doğru getsə, simya flor 2-dən başlayacaq. İshala doğru getsə, o simya flor 1-dən başlayacaq. Düşünürəm ki, portakil və prosimya floru hökmən əlavə eləməlidir onun içinə. Müalicəsinə. Çok sağ olun Fidan Hanım, çok sağ olun. Bütün hekimler bu dinde burada ahırda yazılı. Teşekkür Teşekkür ederim. ederim. Yani, çok sağ olun. Olun. Hekimler de çok sağ olun ki guvası var. Başka 200'e yakın hekim kaldı guvası bizim Birinci lektörümüzde. onlara çok sağ ol diyelim. Değerli benim. Kulaklarına ayrı kulak asıllar. Yani, siz de size de Gelen minnettim. görüşlerde görüşeriz inşallah. İnşallah. Sağ Sağ olun olun. Fidan Hanım, sağ olun. Çok Sağ olun.